Salam dəyərli Müsavat.com izləyiciləri, bizi Facebook üzərindən izləyən tamaşaçılarımız, izləyicilərimiz yeni iş həftəsində sizlərin hər birinizi xoş gördük. Uğurlu və gözəl bir həftə diləyirəm sizlərə Müsavat.com və yeni Müsavat media qrupu olaraq. Bugün biz bir neçə gündür cəmiyyətdə müzakirə olunan, cəmiyyətin belə deyək, həssas nöqtələrinə toxunan və ciddi ictimai müzakirələrə səbəb olan bir mövzunu müzakirə edəcəyik. Yəqin bilirsiniz, Facebookda da aktivsinizsə bu mövzularda, yəqin ki, zaman-zaman siz də müzakirələrdə iştirak etmişsiniz. Psixologiya fakültəsinin tələbəsi Nərmin Şahmarzadənin Mübariz İbrahimovla bağlı, bizim milli qəhrəmanımızla bağlı dediyi fikirlər və bununla bağlı yaranan ajiotaj. Təbii mübarizə üsulları xanıma qarşı olan belə deyək də, əks reaksiyaların heç də hər biri təqdir edilən deyil, amma ümumilikdə cəmiyyətdə bu məsələ ilə bağlı ciddi təpkilər var, ciddi etirazlar var ki, bunlar hətta çox xoş gələndir. Çünki insanların milli şuuru və milli heysiyyatla bağlı məsələlər hər zaman bu cür reaksiya görməlidir normalda. Biz bugün yaxın bir saat ərzində sözü gedən mövzunu hər tərəfdən müzakirə edəcəyik. Bugün bizim studiyamızın qonaqları Vətən Müharibəsi Əlləri İctimai Birliyinin sədri, eyni zamanda Qarabağ qazisi Firidun Məmmədov və tanınmış jurnalist, ekspert Seymur Verdizadə olacaq. Yaxın bir saatdə biz qonaqlarımızla sözü gedən mövzunu müzakirə edəcəyik. Siz də öz suallarınızı, şərhlərinizi, reaksiyalarınızı aktiv şəkildə bildirə bilərsiniz mövzu ilə bağlı. Hətta və hətta belə deyək də, bu mövzuya səbəb olan, belə bir polemikanın başlanmasına səbəb olan psixologiya fakültəsinin tələbəsi olan xanım belə öz reaksiyalarını, öz mövqeyini bildirə bilər. Şərhlərdə biz ona da yer verməyə hazırıq. Bir daha xoş gördük hər ikinizi. Təşəkkür edirəm bizim studiyamıza gəldiyiniz üçün. Girişdə də qeyd etdim, bəlkə də qeyd etməyimə belə ehtiyac yoxdur ki, bu mövzu cəmiyyətdə yetərincə həssas məqamlara, həssas nöqtələrə toxunub və insanların milli heysiyyatına, milli qüruruna zərbə olduğu üçün ciddi şəkildə etirazlar da var. Firidun bəy, öncə sizdən bu məsələ ilə bağlı soruşmaq istəyirəm. Biz verilişdən öncə də bir xeyli danışdıq hər ikinizlə, rəyimiz dolu idi üçümüzün də bu mövzu ilə bağlı. Öncə onu bilmək istəyirəm ki, bax, 19 yaşında bir qızcığazdan söhbət gedir. Mən qızcığaz deyirəm, çünki hər birimizin övladı yaşındadır. Pis mənada demirəm qızcığaz ifadəsini. Hələ psixoloq olmayıb, yetişməyib, sadəcə tələbədir, oxuyacaq, olacaq, yetişəcək və s. Belə bir xanımın, bax, bu cür cəmiyyətdə baxıram ki, ona dəstək verənlər də artıq yavaş-yavaş artmağa başlayıb, müəyyən mənada indi hansısa formada qahmar çıxırlar. Necə düşünürsünüz, bu nəsil niyə yetişib və yaxud da bu cür fərdlər nəyə görə yetişib? Bizim milli qürurumuz olan, bizim milli qəhrəmanlarımız, bizim bayrağımız, bizim vətənimiz, bizim milli qürur mənbəyimiz olan bəzi nüanslar və atributlar var. Onlara niyə dil uzadılır fikrimizcə bu cür gənclər tərəfindən? Öncə ondan başlayaq. Əvvəla təşəkkür edirəm, mövzu çox ciddi mövzular bir gündəmə gətirdiyinizi görə. Məsələn, kökündə, bax, belə gənclərin, ümumiyyətlə, bəzi insanların əslində şəhadət fəlsəfəsinin nədən ibarət olduğunu bilməməsidir. Bir ölkənin şahidi, bir şəhidi, qazisi nədir, onun yetərincə qavramamış insan. Yəni, Nərmin xanım, Nərmin Şahmarzadə hələ çox gəncdir, çox gəncdir. Hələ həbəkən o şəhidlik barəsində heç nə bilmir. Bilmir ki, şəhid nə deməkdir. Bilmir ki, hələ qəhrəmanını qoyaq qırağa mübarizə bıraq, milli qəhrəman titulu. Bütün şəhidlər qəhrəmanın əslində, bütün şəhidlər öz canını, öz varlığını, öz gələcəyini, bütün arzularını, bütün xəyallarını, hər şeyini, ondan sonra onun həyatında nə baş verəcəksə, həyatı və canı qarşıq hər bir şeyini bu vətənə qurban verir. Mərimlərin yolunda, Firidunların yolunda, sevmişlərin yolunda fəda etən, qurban verən bir insan deməkdir şəhid. Vətənimiz şəhidlərimizin, qazilərimizin əmanəti deyilmi bizə? Yaxud da ki, şəhidlərimiz və qazilərimiz bizə vətənimizin əmanəti deyilmi? Yəni, bu bir-birini tamamlayan məsələdir. Və bu günləri biz Azərbaycan türkləri dünyanın ən çox şəhid vermiş xalqlarından biriyik. Ən çox şəhid vermiş. Və ona görə bizim torpağımız, vətənimiz var. Və o şəhidlərimizə minnətdar olaraq vətənimiz var. Və bu günləri, məsəl üçün, tək Nərmin, məsələ Nərmində deyil, məsələ Nərmini yetişdirən zeyniyyətin olmasın, mövcud olmasından, ideolojinin olmasından. Bax, siz dediniz, artıq ona dəstək verən, bəlkə də dəstək verməyə istəyib cəsarəti çatmayanlar da var. Təfkini gördüklərinə görə. Ona görə də məsələyə kökündən yanaşmaq lazımdır. Kökündən yanaşmaq lazımdır ki, problem həll olsun. Biz əgər bir günahkarı nişan alarıqsa, bir günahkarı öldürərik, sabah başqa günahkar o günahdan bəhrələnəyəkdir. Əslində, günahın özünü nişan almaq lazımdır. Günahın özü haradan gəlir? Məmləkətimizdə, dövlətimizdə, kənsilərin vətənpərvərliyi ilə bağlı, yaxud da şəhidlərimizlə, qazilərimizlə bağlı biliklərinin müəyyən mənada məhdud olmasındadır.
Hətta mən deyirəm ki, bəzi məmurların, bəzi vəzifə sahiblərinin, rütbə sahiblərinin orada ən xırda vəzifədən tutmuş ən böyük vəzifəyə qədər nəzərdə tuturam mən. İnsanların şəhid ailələrinə və qazilərə olan münasibətində yol verdiyi nöqsanlardan bəhrələnir bu. Və nəticədə gəlir nərminlər yetişir. Nərminlərin yetişməsinin səbəbkarı olanlar nərmin bir nəticədir. Nərmin bir nəticədir. Səbəb deyil. Onu yaradan səbəblər var. Biz o səbəbləri araşdırıb onu zənnəyik. Təbii ki, Nərmin elədiyi səhvin yanlışlığını başa düşməlidir və ən azı çıxıb Azərbaycan xalqından üzr istəməlidir, öz səhv elədiyini dərk eləməlidir. Ən pis olan da oldu ki, o səhv eləyib və səhvin üzərində dirəşib dayanıbdır. Neçə gündür. Nə olar, insan səhv eləyər, hər yaşda insan səhv eləməyib. Hələ gənc, agresiv, yaxud da ki, enerjili insan hər şey tam dərk eləyib. 19 yaşında insan elə məddəbuluğa keçən çatıbdır. Kesən nə qədər ona inəsə, ona bir adam da öldürsə, ona cəza düşmürdü. Bir il bundan qabağa qədər. Nə oldu? Bir il ərzində bu kamil insana çevrilmədi daha. Bu bir il ərzində hələn bu, indi ağlı kəsməyə başlayıbdır ki, həyat nədir, filan nədir. Biraz da efirlərə çıxdı, biraz da psixoloq kimi bunu gündəmə təhər o psixoloq deyil. O hələ bir psixoloq olması üçün bir psixologiyanın hələ bir oxuya biləyək mi? Normalde əslində bugün onu universitetdən qova da bilərlər. Çünki mən dəfələrlə şahid olmuşam, onlar qat-qat günahı olan, nöqsanı olan tələbələri universitetlərdən xaric eləyibdilər. Hələ bir o, onun diplomunu alıb müdafiə eləməyə bacaracaq mı? Bir psixoloq kimisi onu efirlərə təqdim edib. Biraz adı qulağına dəydi, məsələsi var. Adı qulağına dəydi və ondan sonra başladı neynədi? Qartala daşatan qarğa misalı başladı özündən qat-qat yuxarılar, hələ dərk eləmədiyi ideolojilərdən, fəlsəfələrdən fikirlər söyləməyə. Və günləri mən elə bilərim ki, Nərminin özü, onun yaxınları, valideynləri ona ərki çatan, onun çevrəsi ona başa salmalı ki, olur insan səhv eləyər. Bəzi insanlar var, səhvin üzərində təkidlə dayanırlar. Səhv eləmişsən, üzr istəyirəm demək, bağışlayın demək, səhv elədim deməyin özü bir böyüklük əlamətdir, bir ağırlılıq əlamətdir. Hər insan səhv eləməyə qadirdir və hər insan səhvin üzərində dayanan insan nöqsanlı insandır. Səhvini günahkar, Allah Quranda da belə tapşırır. Məsələ günah işlətməkdə deyil, məsələ günahının üzərində bilə-bilə dayanmaqdadır. Günahını başa düşən insanlara Allah da bağışlayır. Doğru, mövqeyinə görə təşəkkür edirəm. Yəni, çox adam elə fikirləşirdi ki, biz sürədə bizim Qarabağ qazilərimiz Nərminə qarşı xüsusi agresiv nümayiş etdirəcəklər. Amma belə deyil. Bilirsiniz, yəni biz azad bir cənnətdə yaşayırıq. Və Allah Tala da dili bizə ona görə vermiş ki, ancaq yeməyin nazimətinin dadına baxaq. Dil həm də danışıq vasitəsidir, ünsiyyət vasitəsidir. Dil onunla ötürü ki, biz həm də danışaq, kirləndi ifadə eləyək. Hamının danışmaq, öz kirləni ifadə eləmək hüququ var. O cümlədən Nərmin Şahmərzadənin. Nərmin də fikirlərini ifadə eləyibdir. Və bunu Nərmin öz fikirlərini ifadə eləyəndə də bilirdi ki, ona da cavablar veriləcək, cəmiyyətli də reaksiyası olacaq. Bu başa düşüləndir. Yəni, Nərmin də bunu anlayışla qarşılamalıdır. Bax, bura demokratik bir tribunadır. Biz gəlmişik ədəb çərçivəsində, etika çərçivəsində fikirlərimizi bölüşürük. Və Sevinç xanım dedi, Nərmin də bax, bura qoşulsun canlı yayına. Sonra Nərmin də gəlsin, oturaq, üzbəyüz müzakirə eləyək. Biz zorakçılığın əleyhiniyik, biz təhqirin əleyhiniyik, biz təhdidin əleyhiniyik. Azərbaycan hər bir vətəndaşın hüquqları Azərbaycan qanunvericiliyi çərçivəsində qorunur. Sadəcə bu müzakirə aparmaq lazımdır. Bu bizdə müzakirə aparmaq üçün mümbit bir mühit var bizim ölkəmizdə. Təbiətdə müxtəlif rəhlər olduğu kimi cəmiyyətdə də müxtəlif mövqələr olmalıdır. Cəmiyyətdə ancaq bir nəfər səsi eşidilməz. Ən müxtəlif səslər eşidilməlidir. Ola bilsin ki, kiminsə səsi bizim qulağımıza oxşamır. Ola bilsin ki, kiminsə səsi bizim ruhumuza sığal çəkmir. Amma biz onu da eşitməyə, dinləməyə məcburuq. Yəni, bu etik cəhətdən də belədir, insan cəhətdən də belədir. Bu mənada mən müzakirələri normal sayıram. Amma bir mənalı şəkildə anlamaq lazımdır ki, Nərmin çox böyük səhvə yol veribdir. Nərminin bu mövqeyi populizmdən qaynaqlanır. Firdun bəy izah elədi, digər səbəbə olur. Amma istənilən halda biz gənclərimizə, yeni yetmələrimizə izah eləməliyik ki, bu səhv mövqedir. Bu cür düşünmək olmaz. Bilirsiniz, mən ictimai fəaliyyətlə məşğul olan Azərbaycanın bütün şəhərlərini, qəsəbələrini, kəndlərini gəlmişəm. Azərbaycan ən ucqar kəndlərində də şəhərli xiyabanı var. Və o şəhərli xiyabanda uyuyan o gənclər hamısı Nərminin həmyaşlılardır. Hətta eləsi var ki, yaşlı Nərmindən də keçdi. Və bunların sevmək, sevilmək imkanı olmuyor. Bunlar sevirəm sözünü dilə gətirə bilməyiblər. Bunların buna vaxtı olmuyor. Bunlar ancaq vətəni seviblər. Bizim də borcumuzdur ki, onları sevək. Onların ruhuna sayğı göstərək, onlara ehtiramla yanaşaq. Mən Seymur bəy, sizdən bir məqamı soruşmaq istəyirəm. Çünki siz ümumiyyətlə verilişlərdə tez-tez görünürsünüz. Yəqin tamaşaçılar, bizi izləyənlər də onu fərqindədirlər və
Vermişlerde zaman zaman bizim bize ekspert kimi təqdim olunan şəxslər var. Siz uzun illər mediada çalışmışsınız, sizin söz demək, sizin bir bagajınız, o necə deyərlər, ifadənin biraz kobud ifadənin desək, bir birikiminiz var, bir bagajınız var, söz demək haqqınız var, siz nələr görmüşsünüz, nələr keçmisiniz, öz sahənizə də aid, müəyyən mövzularla bağlı da o qədər yanınıza həyatla, talelərlə bağlı insanlar gəlir. Bir də bizim ekspert olaraq görməyə məhkum olunduğumuz, görməyə məcbur olduğumuz şəxslər var ki, bunlardan biri də haqqında danışdığımız xanımdır, qızımızdır. 19 yaşında və hələ psixoloq olmağa, bayaq Firidun bəy də qeyd etdi, mən də bir daha təkrarlayım, psixoloq olmağa iddialıdır. Biz onu psixoloq kimi görmüşük halbuki, psixoloq kimi bizə təqdim olunur. Niyə bax, siz də ekspertsiz televiziyalarda bu məsələni təhlil edə bilərsiniz. Niyə məsəl üçün bax, bu cür şəxslərin cəmiyyətə, insanların qarşısına belə ekspert olaraq, mötədil şəxs olaraq, söz sahibi olaraq çıxarılmasına şərait yaradılır ki, sonradan da bu cür şəxslər 2-3 adam onları tanıyan ondan sonra ciddi havalara girmə baş verir, ciddi... Sizin iradınız haqlıdır və bu məsələ barədə hamı düşünməliyik. Ekspert Yunan mənşəli bir sözdür, təxmini mənası təcrübə, təcrübə deməkdir. Yəni təcrübəli adam gəlib öz təcrübəsini görür, amma bizdə nə baş verir? Bizdə bir dəfə həyat yoldaşının köynəyini tünəməyən qadın çıxır efirdə 40 ilin arvadına dərs keçir. Bizdə ailə həyatı qurmayan, nə bilim, övlad böyüməyən, gecə bir gecə yuxusuz qalmayan gənc qızlarımız çıxırlar ailə dəyərlərinə, sədaqətdən danışırlar. Və eyni problemlə Nərmin də üzləşir. Məsələn, biz təxminən bir ay bundan qabaq özəl televiziyaların birində bir verişdə qonaq edirdik və orada ailə dəyərlərindən danışırdı. Orada qadın-kişi münasibətlərindən, qadın sədaqətindən danışırdı və ekspertlərdən bir Nərmin xanım idi və çox maraqlı idi ki, bu Nərmin xanım hələ ailə həyatı qurmayıb. Axı ailə həyatı qurmayan, üzr istəyən, bir övlad dünyaya gətirməyən, bir övlada süt verməyən, gecə bir dəfə durub o uşağın pampesini dəyişməyən gənc bir qız necə ailə dəyərlərindən danışa bilər? Axı, ailə dəyərlərindən danışmaq üçün müəyyən təcrübə lazımdır, müəyyən həyat yolu keçməlidir. Amma bizdə biraz başqa cürdür. Bizdə təəssüflər olsun ki, ağlı insanların çoxu efirlərdən kənardadır. Mən özüm efirlərə 10 ildir ayaq döyən adam kimi qənaətə gəlmişəm ki, o ağlı insanlar daha vacib işlərə məşğuldurlar. Son vaxtla, son 2-3 ildə efirdə tüyən eləyən, peyda olan insanların böyük əksəriyyəti öz sayısında uğur qazana bilməyən, bir vec, heç bir intellekti, dünya görüşü olmayan, cəmiyyətə heç bir müsbət mesaj verə bilməyən insanlardır. Boşbekar olduqlarına görə, boşbekarlıqdan gəlib saatlərini efirdə vaxt keçirir. Və mən demək olar ki, son vaxtlar efirdəki fəaliyyətimi xeyli məhdətləşdirmişəm. Mənim də xeyli vacib işləyim var. Sadəcə olaraq, mənim efirdə çox illik dostlarım olduğuna görə, mən üzdən keçə bilmirəm, bu işlərə qatılıram. Amma o televiziya mütəxəssisləri, aparıcılar da başa düşməlidirlər ki, çağırdıqları qonağın mövzəyə nə aidiyyəti var? Məsələn, tutaq ki, 19 yaşlı Nərmin Şahmar Zahidənin ailə dəyərlərindən danışmaq üçün verişə dəvət olmaq nə ehtiyac vardır? Sadəcə olaraq, orada Nərmin fərqli fikir söyləyə bilirdi. Bizdə kimsə fərqli fikir söyləyə bilirsə, onu daha çox efirlərə cəlb edirlər. Elə adamlar var ki, mən bu ifadəyə görə üzr istəyirəm, efirlərə sırf təlxəfi etmək üçün çağırılır. Onların məqsədi dava salmaq, su bulandırmaq, kimisə söymək, yaxud söylməkdir. Və o söyüşü də yax kimi sinələrinə qəbul edirlər. Və bəzi bizim televiziya aparıcılarımız da o insanların sözün həqiqi mənəsində bədbəxtin üzərində reytik qururlar. Kimsə orada nəslinin, kökünün, 7 arxa dönənin söylməsində razıdır ki, tək 2 dəfə efirdə görülsün. Bilirsiniz, məşhur olmaq, cəmiyyətdə məşhur olmaq, azərlə tutulanlar çoxdur. Amma məşhur olmağın yolları çoxdur. Sən informasiya texnologiyasına bir yeniliyə, sən yaxşı bir mütəxəssis kimi yetiş, get bax bu Samsung telefonunun hansısa bir detalını sən icad elə. Ora bir köyfə ver. Get BMT-də işlə, get NATO-da işlə, get nə bilim Sony firmasında işlə, o cür məşhur ol. Axı sən kap dünyasında olan, öz gəncliyini, sağlamlığını bizim umumuza qurban verən bir insanla təqdir eləməklə niyə məşhur olmasın? Bu məşhurluğun axı ömrü çox qısadır və bu şöhrət sənə sərbət gətirməyir. Bu sabun köpüyü kimdir və bu bir ləkədir, yəni insanın alına yapışdırılır və kütləvi şəkildə söhüşlərə məruz qalır. Mən onun da lehniyəm. Biz fikirlərimizi ədəb çərçivəsində bildirməliyik. Bizim idrakimiz Nərminin cıqqılı intellektinə cavab verməyə qadirdir. Xahiş edirəm, o vətən sevənlər, vətənpərvərlər bizim mübarizəmizi
yanlış müstəviyyə çəkməsinlər. Bu mübarizənin gözünə söyüş, təhqir, hədə qatıb onun nüfuzdan salmasınlar. Qarabağ qasidir. Heç kim Firdun bəy qədər əziyyət çəkməyibdir. Əgər Firdun bəy bugün bu qədər təmkin nümayiş etdirsə, bu qədər səbirlisə, o Nərminə xanım deyə müraciət edir. Onu bugün bura gəlsəm, inanmam ki, öz övlad kimi, öz qızı kimi ona qayğı göstərmək qadirdir. Biz də bunu əsirgəməyik. Nərmin də Azərbaycan vətəndaşıdır. Axı bunlar niyə baş verir? Axı niyə bizdə 19 yaşında bir gənc məşhur olmalıdır? Niyə 19 yaşında bir gənci hamı tanımalıdır? Haqlısınız. Amma bir məqam da icazə verin, mən sizdən bölüşüm. O xanımın iddiası da ola bilər ki, Firdun bəy, Seymur bəy. Ki, yəni mən məşhur olmaq üçün yox, məhz belə düşünürəm ki, bu adam neçə gündür də bunu israrla davam etdirir, deyilənə görə hətta təzyiqlərə, mənəvi ona qarşı terrora, təhdidə və s. baxmayaraq. Bəlkə elə mən, məsələn, məqam odur. Bu adam 99-cu il təvəllüddür də, səhv etmirəmsə, 2000-ci ildə də, yəni 2019-cu ildə 19 yaşı var, olacaq onun uşağın, yəni o qızın. Yəni bu yetişmə dövrünlə bağlı da baxmaq lazımdır da. Yəni biz məktəblərdə bizdə vətənpərvərlik yetərincə təbliğ olunurmu? Və yaxud da ki, məsələn, biz Türkiyədən zaman-zaman örnəklər gətiririk. Orada şagirdlərin necə vətənpərvərlik ruhunda böyüdülməsinlə bağlı, böyüməsinlə bağlı, şəhidlərə qarşı münasibət necədir? Şəhidə bir kiçicik bir söz deyən, bir dil uzadan adamın necə cəzalandırılması, necə ictimai qınağa məruz qalmasıyla bağlı biz zaman-zaman xəbərləri oxuyuruq. Necə düşünürsünüz? İctimai qınaq mı bugünə qədər Firdun bəy yetərli dərəcədə olmayıb ki, bu cür nərminlər, yəni bizim özümüz nərmin deyil, o uşaq deyil, nərmin kimlər bilə deyək də, nərmin kimlər yetişib? Yəni ictimai qınaq yetərli olmayıb, bir, yetişdirmə, vətənpərvərlik şagirdlərin, uşaqların könlündə vətənpərvərlik ruhunun yetərincə olmaması mı problemdir? Səbəb nədir ki, ortaya belə bir belə deyək, nəsil çıxıb, belə bir uşaqlar, belə bir gənclər çıxıb? Bax, mən bir şey əvvəlcədən qeyd edeyim ki, əslində nərmin kimi düşünənlərin timsalında bizim şəhidlərimizə hörmətimiz artır. Fərarilərin olması, döyüşçülərin olmasının hörmətini artır. Yəni, fərq balansı ortaya, fərqin balansı ortaya çıxır. Yəni, ta ki, 100 nəfərin 50-si qaçır müharibədən gizlənmək üçün Rusiyaya, 50-si Rusiyadan bura qaçır. Fərq ortaya çıxır. Yəni, bu insandan bu insanın fərqliyinin nə qədər bariz olduğu ortaya çıxır. Və vətənə olan sevgisini insan nə zaman təsdiqlədir? O vətən dara düşəndə, vətənin ortaya çıxan problemlərinə qarşı sinəsini verməkdə, vermək zamanı gələndə ortaya çıxır. Fatih Sultan Mehmet'dən bir deyə, o İstanbulu fəth edəndən sonra belə çox böyük, onun məşhur bir deyimi var. Deyir, anladım ki, yəni fəthdən sonra anladım ki, səltənətin qüdrəti onun zənginliyində deyil. Hər daim başını o səltənətin yolunda qurban verməyə hazır olan cəsur və qeyrətli insanların cəsarətindədir. Yəni, Azərbaycan və istənilən dövlət yetərincə zəngin ola bilər, yetərincə var dövlət sahibi ola bilər. Amma bu vətənin, məsəl üçün, aprel 2-si günü Lələtəpədə dayanı bölmək lazımdırsa, orada qeyrət və cəsarətlə özünü güllərin qabağına atmağa hazır olan insanların cəsarətinə bu vətən borcludur. Qeyrətinə bu vətən borcludur. Və bu günləri Nərimin ictimai rəyinə bağlı, tələbələrdə, gənclərdə vətənpərvər. Mən dəfələrcə oluram gənclərimizi, məktəblərdə çox dəvət. Bax, mən sırağa günləri, iki gün bundan qabaq Şəhidlər Xiyabanında Masazı qəsəbəsində 3 saylı məktəbin, orta məktəbin 3-cü siniflərin müəllimələri vardı orada. Visalə müəllimə idi, birinin adı dəqiq yadımda deyil, çox təşəkkür edirəm onlara. Mən dəvət elədilər, 3 saat Şəhidlər Xiyabanında onlar o şagirdlərlə bir yerdə oldu. O şagirdlər hər biri nə qədər hazırlıqlı idilər bu vətən üçün. İnansız, mən onları bir təxminən 50-60 şagird olardı, nə qədər olardı. Onların bir 20-sinin 30-sinin hazırladığı şeylərə qulaq asını falan. Bir elə vaxt, onlar hər biri vətən üçün söz deməkdə sual, bizə oxşamaq üçün biz sizdən öyrəndik qəhrəmanlığı şüarı var idi keçmişdə. Biz orta məktəbə gedər, bizim nəsil gedərkən bizim də məktəbimizə veteranları dəvət edədilər, böyük vətən müharibəsinin veteranlarını. Gənc nə ictimai qınaqda, məsələn, bax, bu günlər Nərmin Şahmərzadəyə olan ictimai təpkinin göstəricisi, o demək ki, Azərbaycanda ictimai qınaq vardır. O cümlədən gənclərlə, məktəblərlə görüşəndə görürsən ki, mən məktəblərə gedəndə tədbirlərin keçirilməsində, bax, 20 yanvar ərəfəsi gəlir, eləmi? Məktəblər hamısı bir həftə, 10 gün ərzində hamısı 20 yanvar tədbirlərini hazırlayır. Xocalı ad səsi gəlir, mən gedirəm dəfələr, elə səhnələr hazırlayırlar gənclər. İnanılır mısın ki, bizim vaxtlarımızdan ki, qat-qat daha üstün vəziyyətdə vətənpərvərlik yetişdirilir. Bizdə çatışmayın bilsin nədir? Cəza, cəzadır. Qanunlarda cəzanın təsbit olunmasıdır. Məsəl üçün, Türkiyədən misal gətirdiniz. Mən Türkiyədən sizə bir misal. Keçənləri iki nəfər qazini, iki qazini Türkiyədə yol maqandaları, yol hərəkətinin bir-birinə qarşı güzəşli getməməyin üstündə qovaladılar, onların dağınca düşdülər, gəlirlər bir zafraq qan kamerasına düşmüşdür. Bir yanacaq doldurma məntəqəsinin yaxınlığında
O iki nəfər qazini döydülər bu altı nəfər. Döydülər. Onlardan biri əlil arabasında oturmuş qazidir, biri ayağını itirmiş qazidir. Bilirsiniz mi, dövlət Türkiyənin prezidenti səviyyə, bütün müxalifət liderləri, bütün deputatlar ayrılıq, tam söz, ictimai təhqisini qorumasından əlavə, onların barəsində cinayət məsuliyyəti qaldı və hər birinə 24 gün cəza verdilər. Statiyası bilirsiniz mi, nə idi? Dövlət egemenliyinə həqarət, yəni dövlət süverenliyini təhqir etmək. Türkiyədə bir qaziyə əl qaldırmaq, bir şəhərdə dil uzatmaq dövlət suverenliyini təhqir etmək statiyasıyla cəzalandırılır. Ona görə Türkiyədə ona heç kimi cəsarət çatmaz. Hətta istəməsə, biz də elə bilirsiniz ki, məsəl üçün bir insan, torpaq Xocalı soyqırımını, məsəl üçün, Xocalı soyqırımının şahidi olan bir insan müharibəyə getmirsə, cəsarəti çatıb, qorxaqlığını qoyuram qıraq. Almada var, qorxaq da olur, getmir. Biri qorxur, etiraf edir, mən qorxuram deyir, getmir. Onu başa düşmək olur. Amma insan var, qorxaq deyil, canavar kimidir, insanların haqqını yeməkdə bir pələr kimidir. Amma Xocalı soyqırım olma, amma müharibəyə getmək, getmək istəmir. Niyə istəmir? Çünki onun içində bu vətənə sədaqət yox. Məsəl üçün, mən bir şey deyim, haradan yararlı Nərmin, nərdən sualının cavabı var, heç əmur mənim. Burada, bax, məsəl üçün, istənilən bir məmur kimliyindən asıl olmayaraq, tutduğu vəzifəsindən asıl olmayaraq, kürsündə əyləşibdir, ya evində oturubdur, qapısını döyüb biri, mən şəhid ailəsiyəm deyirsə, yaxud mən qaziyəm deyirsə, onun içərisindən bir hissi tərpənib, ona durub bir səmimi formada, xoş gəldin demirsə, hələ o nə problem deyəcəksən, onu eləyə biləcəksən, bilməyəcəksən, xoş gəldin demirsə, bilin ki, o insanın bu vətənə heç bir aidiyyatı yoxdur. O insan bu vətənə olan sevgiyə heç bir aidiyyatı, o ancaq öz şəxsi maraqlarla, inandırmışsınız ki, gecəsən qapılar var ki, döyürsən, girsən içəri, deyirsən, mən əllər cəmiyyətini çədirəm, gəlmişəm. Nə deyəcəyini bilməməkdən, hələ qabaq sənə bir tərs-tərs baxış baxır ki, sanki bütün nəslini qırıb gəlmişsən ona. Onun, o daş altında nə əqrəblər var, nə nərminlər var, Allah göstərməsin hələ, daş altında. Bu nərmin üzə çıxanıdır, özünü yenə deyirəm, o biraz, o gənc deyil, onun biraz eyfariyə qapıldı, o biraz özünü unutdu bəlkəmdə. Biraz da ora-bura dəvət elədilər, biraz məşhurlaşdı, biraz haviyyə girdi. İnsan səhv elədi. Səhvini başa düşməsini, mən ona bir buradan sual müraciət eləmək istəyirəm. Misalla ki, çox səmimi olaraq cavab versin. Nərmin, sabah Azərbaycanda müharibə başlayarsa, yaxud yenidən təcavüzə məruz qalarsa, sən müharibəyə gedib bu vətən üçün əlində silah götürəcəksən mi? O suala cavab versin, ona qarşı təpkilərə bəlkəm də insanlar belə azaldırır. Amma səmimi cavab. Cəhəzənizlə üzr istəyirəm, mən oxucularımızda xatırladım. Ola bilər yeni yayıma qoşulmuş, yəni yenicə qoşulmuş oxucularımız ola bilər. Biz bu günləri, son günlər Psixologiya Fakültəsinin tələbəsi olan Nərmin Şahmarzadənin milli qəhrəman Mübariz İbrahimovla bağlı paylaşımını və eləcə də bu mövzu ilə bağlı dediklərinin əks səda yaratmaq məsələsini müzakirə edirik. Bu studiyamızın qonaqları Qarabağ Əlləri Cəmiyyətinin sədri Qarabağ qazisi Firidun Məmmədov və eyni zamanda jurnalist ekspert Seymur Verdizadədir. Siz də mövzuya və müzakirələrə qoşula bilərsiniz. Seymur bəy, bir məqamı soruşum. Firidun bəy çox ilginc bir məqama toxundu. Müqayisələr apardıq hər ikimiz az öncə. Cəzasızlıq məsələsi. Necə düşünürsünüz? Azərbaycanda bu məsələ ilə bağlı yetərincə cəza olsa, belə hallar olarmı məsələn? Mən hesab edirəm ki, Nərmin bu cəsarəti Azərbaycan cəmiyyətinə alıb. Azərbaycan cəmiyyəti tolerant cəmiyyətdir. Azərbaycan cəmiyyəti dözümlüdür. Azərbaycan cəmiyyəti humanistdir. Nərmin əmin idi ki, və indi də əmindir ki, bu fikrinə görə heç kim onun saçını yormayacaq. Heç kim onun ağzını sürməyəcək. Bilirsiniz, bax, problem orasındadır ki, problem orasında bizim cəmiyyətimiz tolerant cəmiyyətdir. Biz bir dənə Nərminə görə özümüzdə nə edə bilmərik, Firidun bəy. Biz Nərminin saçını küçədə sürməklə heç nə qazanmayacaq. Gözüm açandan, Qarabağda bir, görmüşəm ki, yıxılana biz batı vurmamışıq. Biz əl uzadıb yıxılanı qaldırmışıq. Bax, Nərmi, üç gün bundan əvvəl Nərmi bir nəfər idi, indi 1000 nəfərdir. Və onu kimi düşünənlərin sayı artır. Bunların yegan argumenti nədir? Deyirlər ki, Nərmin təklənib, biz Nərmini təkləndiyinə görə müdafiə edirik. Bu yanlış tendensiyadır. Gəlin, biz təkləneni yox, haqlı olanı müdafiə edək. Kim haqlıysa, onun yanında olaq. İndi Nərmin, axı, niyə təkləyib? Öz-özün təkləyib. Allah uzaq arasın, sabahları mən gedib hansısa bir məktəbdə, bir yaşı obyektində terror törətsəm, 10 nəfərin ölümünə bahis olsam, mən də təklənəcəm. Cəmiyyət məni nifrət eləyəcək. İndi köhnə iş yoldaşı olduğumuza görə Sevil Çıxanın məni müdafiə eləməlidir ki, Seymur təklənir. Axı, Seymur öz-özün təkləyibdir. Yanlış mövqə ilə. Biz gəlin elə bir mövqə nümayiş elətdirək ki, təklənməyək.
Cennetten ayrı düşmeyelim. Yanlışlara dönmeyelim. Sözünün kuvveti olarak Sayın Umarım demeyi istedim. Bak bunu hiç kim bizi mecbur edemiyor. Biz budur yanlış mövbeliyip teşlenek. Özümüz kimi üzül istedim bilemezsiniz. Yüzlerle gençlerden mecbur edecek ki beni müdafiye eden. Ben eminim ki bugün Nermin'i müdafiye eden sosyal şebeye onun sayfasına destek hemlerini maaş ettiren insanların 99% Mübariz İbrahimov'u sevir. 99% Mübariz İbrahimov'a saygısı var. Sadece olarak hak karşısında kalırlar. Hesap edilir ki cemiyette büyük bir çokluk Nermin'e karşı agresyonu maaş ettirir. Buna göre de bunlar üzer düşükler. Bu da hayat tecrübesi azdır. Ahı Nermin deyir ki cinayetkardır. Mübariz İbrahimov kimi öldürüldü? Mübariz İbrahimov uşaq başı kəsməyibdi. Mübariz İbrahimov qadını əl qaldırmayıbdi. Mübariz İbrahimov qocanı güllələməyibdi. Mübariz İbrahimov əlində avtomat, əlində snayper, Azərbaycan oğlanlarını, Azərbaycan əskərlərini qanına boyamağa hazırlaşan insanları öldürüb. Mübariz İbrahimov uşaq qatili deyil. Uşaq qatilim Nərmin Facebookda çoxlu dostları var sosial şəbəkə ermənilər. Ermənilərdən soruşsunlar. Onlara sual versin. Desin ki, sizin ideologunuz Zori Balayan niyə Xocalıda 13 yaşlı Azərbaycan qızının dərsini soyurdu? Niye Xaçatürk Mikayan 10 yaşında Azerbaycan'ın diri diri Tonqalda yandırdı? Niye Ermeni jurnalisti David Herdiyan demeli, orada reportaj hazırlayanda yüzlerle cəsədin üstünden bataklıktan keçik edildi? Bak bu sualları vermek lazımdır ki, Azerbaycan xalqının, Ermeni xalqından ve diğer xalqın üstünün orasında ki, Azerbaycan xalqı humanist, Azerbaycan xalqı düşmesiyle kişi kimi aparır. Mübariz İbrahimov eğer bir tane uşaq qayda yetiştirdi, bir tane dinç adama el kaldırsaydı, ben de bugün onu bu kadar sevmez ve müdahale edemezdim. Ama bilirim ki, benim kahramanım kişi kimi vuruşurdu ve kişi kimi de şehit olurdu. Yine deyelim, terörü tətikləmə statiyası var Türkiye'de. Mesela biri teröristin xeyrinə... Maddelerde boşluk var, biz onu deyelim. İctimaiye bak, biz, tarlantik bizim problemimizdir. Tarlantik Azerbaycan halkının en güzel olan bir şeylerinden biridir. Tarlantik bizim dinimizin tələbidir, şəriyyətimizin tələbidir, Allah'ın tələbidir. Tarlantik olmak problem. Problemimiz yine deyelim, onun kisminde olan insanlar cəzasız kalmıyor. Hüquqi cəhətdən, biz mən gedib saçını onsuyorsam, hüquqi cəhətdən cinayet işletmiş oluyor. Ama kanun heylilerinin cəzasını nəzərdə? 10 sutka mı, 5 sutka mı, 5 gün mü, 3 gün mü cəza verməlidir ona? Yani töhmətlə o verilməlidir ona universitetdə. Bir cəza olmalıdır ki, Nərmini müdafiə eləmək istəyən başa düşsün ki, əgər bəzən insanların psixologiyasında belə bir şey var. Qanunla qadağan olunmayan şey günah deyil. Cinayət deyil. Ama bizim qanunda onun danışmağa qadağa yoxdur. Ayrıca bir insan çekinizi üzül istedim. Bak ona göre de, ona göre de. Neticede, ictimai əxlaqsızlığı yaradan dünyada 4 əxlaqsızlık kaynağı var. Onun birincisi təsikeşdir. Yani insan təsikeş olduğuna göre haklını koyar, həmişe haksın yanında durur. Həmişe onun yanında durur. Yani vətəndən soyutma, əskərlikdən sonra milli qəhrəmanlarımıza həqarət, bununla bağlı hər hansı bir cəza mexanizmi olsa, yəqin ki, bu kadar ciddi cəsarət. Türkiye'de əsker ailəsində saygısızlığın cinayet məsulüdür. Bəli, mən sor. Əsker anası bir gün qapısına gedərsə, ona hürmətsizlik olmazsa, o cinayet məsulüdür. Hem bizim Türkiye tecrübəsi nedir? Çünkü Türkiye gözümüzü kalmadan görürük. Amerika'da ondan da üstünləri var. Almanya'da ondan da üstünləri var. İsrail ümumiyyətən əskerlərinə görə, zabitlərinə görə, hərbçilərinə görə möcüzələr yaradan bir ölkədir. İran onun kimi. Niyə ona görə dünyada böyük iddialar qoyulur? Bir Türkiye dünyayla bu dəqiqə, bütün dünyayla ulaşan bir dövlətdir Türkiye. Bütün dünya Türkiye'ye daxil, elə mi? O boyda müharibələr apar, o boyda teröristlərə qarşı mübarizələr apar. Amma bütün Türk nazirləri, Türkiyənin prezidenti də, Türkiyənin nazirləri bununla bərabər, buna rağmen 80 milyonluq bir dövləti idarə edirlər. Bütün dünyayla, bütün coğrafiyaya ağalıq iddiasında olmalarına rağmen hər biri, ən az ayda bir dəfə bir şəhidin cənazəsinə girməyə vaxt tapırlar. Hər gün şəhid ailələrlə görüşlər keçirlər, qazilərlə görüşlər keçirlər. Mübarizlərin nəyə görə şəhid olduqlarını və bu vətənin nəyə görə onların əmanəti olduğunu tərk elədiklərini öz əməllərində ispatlayırlar və göstərirlər. Mən sizin razıyam, istəyirəm bəzi tənqidi fikirlərini də dilə gətirəm. Yəni deyirsiniz ki, Nərmin kimi gənclər niyə yetişdi? Biz Allah şükür edək ki, Nərmin kimi gənclərimiz çox deyil. Yani ben düşüncesine göre deyirim. Yani o cür düşünen, zərərli düşünen gençlerimiz çok değil. Ama sadece olarak bizim de yaradı insan olarak, jurnalist, yazar, senarist, rejissor olarak bizim de müəyyən problemlerimiz var. Ben bir defa da bu fikri səslendirmişim. Təsir olsun ki, biz Qarabağ müharibəsinə bağlı çok təsirli, vacib, büyük əsərlər yaza bilmədik. Çox təsirli filmə çəkə bilmədik. Bizim Qarabağ müharibəsinə bağlı Şərihli Çörək kimi, bizim Cəbiş müəllim kimi, Tək Səs kimi filmlerimiz yoxdur. Bizə 2. Dünya müharibəsindən sonra ümumiyyətlə bizim nəsilə Almanlara nifrəti həmin filmlə təlqin elədi.
Amma bizim artıq ateşkəs uzandığına görə bizim artıq Qarabağ müharibəsinə bağlı komediya janrında filmlər çəkilir. Yəni biz əgər heç olmasa Şərqi Çörək kimi bir film çəksəydik və onu ümumi xalq müzakirəsinə versəydik, Çoxlu Səmədlığının o Salam Əsgər şeirini, digər o cür ananın öyüdü kimi şeirdə yazsaydı, onları dillər əzbərdə çevirsəydi, bizim gənclərimiz də belə səhv eləməzdilər. Mən sadəcə olaraq Nərminin üslubundakı bir məqama çox xüsusilə etiraz edirəm. O həddən artıq humanizm mövqeyini sıxadırıq deyir ki, bəs o cəhbədə ölən ermənilərin, əsgərlərin anaları onların yolunu gözləyirdi. Bəli. Bütün əskərlərin anaları onların yolunu gözlər. 700 balla, 700 balla ali məktəbə qəbul olan Müşfiq Orucovun da anası Müşfiqin yolunu gözləyirdi. O da istəyirdi ki, oğlu sağ-salamat gəlsin, toy eləsin, gəlin gətirsin, nəvə nəticə sahib olsun. 700 balla qəbul olmuş. Azərbaycan cəmiyyəti, Azərbaycan üstündə 3-5 nəfər bu cür zəkalı insan yetişdirə bilir. Allah şəhidimizə rəhmət eləsin. Müşfiq erməni gülləsinə tuş oldu. Sözünün müvvətini çox gözləyir. Həmzəminin anası onun yolunu gözləyirdi. Saminin anası onun yolunu gözləyirdi. Axı necə ola bilir mənim gəncim, mənim vətəndaşım Xaykhanuşun dərdini çəkir, gözü yaşlı sonan ilimdən dərdini çəkə bilmir. Sevim var, mən sözünün müvvəti olaraq bax sizin dediyinizin davamını deyirəm. Fərq oradadır ki, Nərmin və Nərminlər bunu başa düşməlidir ki, bizim öldürməyimizlə, bizim öldürməyimizlə, erməninin öldürməyinin arasında fərq ondadır ki, biz öz evimizdə oturmuşuq və biz heç kimin torpağına girib, heç kimin evində heç kimi öldürmürük. Biz evimizə, torpağımıza təcavüz edirik. Bax, o müşrik 700 bal toplayan, onun ölümü bizi niyə acıdır? Çünki o günahsız yerə biz oturmuşuq vətənimizin içində, dövlətimizin torpaqlarının, sərhədlərimizin içində oturmuşuq. Amma erməninin 700 bal toplayanı gəlib burada başını kəsək belə haqqıdır. Niyə? Çünki o burada nə işi var? Aprel döyüşləri rəfəsində cənab prezidentimiz bir söz dedi. Dedi ki, ölmək istəmirlərsə rədd olub getsinlər öz torpaqlarına. Sən mənim torpağımda nə işin var 19 yaşlı erməninin balası? Ki, ay nərmin, onun mənim torpağımda nə işin var ki, gəlif mübarizə geçsin onu adam öldürsün. Sən axı onun öz torpağında olmalıdır. Biz gedib Yerevanda, biz gedib Qafanda, biz gedib Sisyanda öldürmürük ya. Yəni nəticəyə yox, biz orada da baxmaq. Biz öz torpağımızın içində məsumuq. Biz oturmuşuq, müdafiə oluruq. Mübariz müdafiə olunubdu. Mübariz öldürmüşdü gedib. Mübariz özünü qorumaq üçün bütün canlılarda bir şəxsi instinkt var. Şuur altı bir müdafiə predim. Müdafiə zamanı hücum əmri var. Mübariz nəyin qurban oldu? Mübarizin arzuları var idi. Mübariz gedib özünü şəhid eləyərkən bilirsiniz mi nələri geridə qoydu getdi? O getməmişdən qabaq onun valideynlərinə məktubu var. O bilə-bilə qəsdən bütün arzularını, bütün xəyallarını, o cümlədən mübariz kimi bütün qəhrəman şəhidlərimiz, bütün qazilərimiz hər şeyini o torpağın üstünə buraxdı qanı ilə bərabər. Və getdi bugünləri və nəyə görə getdi? Əgər bizim torpağımız ermənilər işğal eləməmiş olsaydı, əgər bir mübariz gedib orada o işğal olmamaq vaxtı gedib elə bir hərəkət eləsəydi, dövlət onu cəzalandırayıydı. Qanun onu cəzalandırayıydı. Niyə? Çünki bir əskər, məsəl üçün, bu tərəfdən Rusiyanın içərisinə girib bir nəfər mübarizə eləyə bilərmi? Dərhal güllələnər, cəzalanar öz dövlətimiz tərəfindən. Niyə? Çünki Rusiya bizim torpaqlarımıza təcavüz eləməyibdir. Erməni bizim torpağın içindədir. Nərminlər onu, məsəl yenə deyirəm, nərminlər gəncdir. O hələm fürsət tapıb bu vətənlə bağlı, bu şəhadətlə bağlı, bu qazili ilə bağlı, vətən sevgisi ilə bağlı bir fürsət tapıb. Yəni, o hələ bir ildir yaşayırdı, bulağa gəlib çatıbdır. Tez onun, yəni, bir zülüm bilirsiniz mi nədir? Zülüm bir şeyin yerində tərif edilməsinə, başqa yerə qoyulmasına dəyilir. Onun oralara gətirib çıxarması psixolog kimi əslində zülümdür. Onun özünə də zülümdür, onu dinləyənlərə də zülümdür. Yəni ki, Seymur müəllim onunla aparent olan zamanı o qədər əziyyət çəkib ki, bu gün onun yanısına da. Bir məqam da var, mən istəyərdim efir rejissorumuzdan xahiş edim, o məqamı oxucularımız üçün, bizi izləyənlər üçün çatdırsın. Nərmin Şahmarzadə ilə bağlı məqam təkcə onun 19 yaşında olub da, belə deyək də, hələ psixoloq kimi yetişmədiyi halda psixoloqluq iddiasına düşməsi və bizim milli qəhrəmanımızla bağlı dediyi ifadələr deyil. O, eyni zamanda sosial şəbəkədə də ermənilərlə yaxın dostluq əlaqəsində olan bir xanımdır. Yəni, ən azı dostluğunda ermənilər çoxdur. Bu, bir göstərici hesab olunur bütün hallarda. Əgər, belə deyək də, ermənilərə qarşı bir xüsusi simpatiyası varsa, onlar bunun, bu onların şəkillərini, yazdıqlarını, indi anlı, nə tərəcədə anlayırlar, bilmirəm bir-birini. Əgər bəyənirlərsə, like edirlərsə, istər-istəməz bu xanımda ermənilərə qarşı olan simpatiyanın nümunələrindən biridir. Yəni, bu da ciddi təsir edən məqamdır. Məsələn, mənim dostluğumda erməni olmaz, sizin dostluğunuzda erməni olmaz, əminəm sizin də dostluğunuzda Facebookda ermənilər olmaz. Bunun özü bir göstəricidir. Bizim postmodern yazarların arasında bunlar var.
daim bir isti, bir sıcak. Kalktı dramatiyası adı altında gedib ermənilərlə dostu verəməyəcək göstərən çoxlu, nə bilim 10-10 5-10 batına gördü ki, gedib vətəni satan illələri çoxdur. Ermənilərlə biz dost ola bilər. Niyə olmur ki? Amma ermənilər ona qədər bizim torpaqlarımızda elədikləri səhvləri, nöqsanları etiraf edib torpaqlarımızdan çıxıb getməlidirlər. Və Azərbaycan xalqının haqqını, hüququnu tanımalıdırlar. Və Azərbaycan xalqına qarşı öz tanınatdıqlarını elan eləməlidirlər. Öz səmimiyyətlərini ortaya qoymalıdırlar. Və Azərbaycan xalqının haqlı olduğunu elan eləməlidirlər. Bütün onlardan sonra biz erməni ya qeyri-erməni. Dünyada biz bütün heç bir millətdən özümüzə əbədi düşmənçiliyi elan eləmək. Amma gəlmişsən, torpağımı işğal eləmişsənsə, artıq sən mənim düşmənimsən. Mənim səninlə heç bir fərdinlə, heç bir dostluğum olardı. Hüseyin bəy tamamilə haqlıdır. Biz övladlarımıza xarici dil öyrədirik. Hər birimiz birinci sinifdən istəyirik ki, uşaqlarımız ingilis dilini öyrənsin, rus dilini, hansısa əcnəbi dillər öyrənsin. Amma biz övladlarımıza tariximizi yaxşı öyrədə bilmirik. Bizim ingilis dilində bilən övladımız bizim problemlərimizi, bizim haqlı mövqeyimizi beynəlxalq sferada müdafiə edə bilmir. O dil, o qazandığı üstünlük bizə heç bir dividend gətirmir. Nərmin də hansısa xarici dil bilir və buna görə də sözsüz ki, ermənilərlə dostluq edə bilir. Yəni erməni hər halda Nərminin xətrindən gəlib Azərbaycanını öyrənməyib. İngilis dilində danışır, rus dilində vəsə. Bax Nərmin hansı dildə erməniyə danışırsa, o erməniyə sual versin. Desin ki, axı Yerevanda doğulan Xaçatur, Yerevanda doğulan Suren niyə Qubadlıda, Zəngilanda, niyə Qasır çayda, niyə Həkəri çayında balıq tutmalıdır? Yerevanda doğulan Süleyman əgər gəlib Həkər çayında balıq tutsa, o anlamalıdır ki, bir gün o çayda boğulacaq. Bu gün də olmasa, onu çayda boğulacaqlar. O çaya balıq tutmağa gələn adam bunu dərk eləməlidir. Və Nərmin də soruşmalıdır ki, o dostlarına, onlar da həm yaşıddılar. Sənin atandan, babandan soruş. Demək, sənin, sizin nəslinizdə, sizin sulananızdə ömründə heç olmasa bir nəfər cəbrəli olubmu? Ömründə heç olmasa bir nəfərin ayağı Füzuliyə, Qubadlıya, Laçına dəyibmi? Dəymiyibdir. İşğaldan sonra gəlir. Əgər sizin sualınızdə olmasa bir nəfər cəbrəli olmuşsa, niyə o bir həmin sənin onun oğlu, yəni sənin qardaşın, ay qız filan kəs, gəlib Cəbrayılda əlində silah mənim əskərimə güllə tuşlamalıdır. Bax, o dil bilirik. Öyrədirlər, öyrədirlər. Tariximiz də öyrətdirə, öyrədir. Qoy bizim xeyrimizə bu üstünlükdən istifadə eləsinlər. Qoy həqiqətlərimizi yazsınlar. Xozları ilə bağlı paylaşım eləsinlər. Müzakirə aparsınlar. Efirlərdə kimisə basıb gözünü çıxartmaq asandır. Bir dəfə də ermənini basıb gözünü çıxartır. Görünür, onun valideynlərində də çox ciddi nöqsan var. Çox, bu günahın həqiqəti deyir ki, günah həm də o valideynlərində. Valideynlərində də çox ciddi nöqsan var. Ən azı bu neçə gündə valideynləri Nərminin cavablarını, Nərminə bəzi şeyləri başa salmalıydılar. Deməlilər, bəlkə də Nərminə düzgün dərk eləsə ki, o elədiyi səhvin fərqinə varsa və o getdiyi yolun fərqində olsa, yaxud da ki, bəlkə düzgün dərk eləsə ki, niyə erməni Azərbaycan torpağını işğalıyır? Yaxud, niyə biz erməniləri sevmirik? Niyə mübariz gedib o qəhrəmanlığı göstərmək üçün özünü vətənə qurban verdi, torpağa qurban verdi? Mübariz də Nərmin kimi çıxıb efirlərdə bəzənif-düzənif danışa. Mübariz Nərmindən qat-qat perspektivli bir gənc idi. Mübariz çox böyük idmançı idi, çox gözəl qabiliyyətləri var idi mübarizin. Mübariz öz müəllimlərini dinləyir mübarizin. Orta məktəb yoldaşlarını dinləyir. Mübariz həmişə seçilibdir. Ta körpəlikdən əğnaç verməyə başlayıb, İməkləməyi belə fərqli olub bəlkə də mübarizin. Amma mübariz onun qat-qat Nərmindən üstün, Nərminlərdən hamısı, məsələn, tək Nərmində deyil, yenə deyirəm, Nərmin bizim üçün predmet deyil. Bəxsəyəm, mən bir qazilər, bir Nərmin, nə ki, biz Nərminlərin uğrunda canımızı qoymuşuq. Biz bu vətən üçün gedib sağlamlığımızı qurban verəndə, canımızı qurban verəndə onun içində Nərmini də olubdur, Nərminləri də olubdur. Biz gözümüz görə-görə qaçıb gedib fərali eləyib bizə lağ eləyənlər olubdur. Sizin ağlınız yoxdur, siz qurbanlıq qoyunarsınız deyənlər olubdur. Bugünləri bəlkə postlarda oturub bizə qarşı pis mövqədən çıxış eləyənləri var onlar. Ona görə deyirəm ki, ona valideynləri düzgün dərk elətdirsə ki, valla nədir? Bəlkə də gedib o da marşım qəhrəman ola bilir. Bir məqam da var burada, mən istəyirəm onun üstündən keçməyə, əgər biz sizin kimi dəyərli ekspertlərin bu mövzunu müzakirə ediksə, bizə əminəm ki, sizə də xoş gəlməyən məqamlar həm də bu məsələdə Nərminə qarşı mübarizə aparanlar. Yəni, biz etiraz edirik sivil şəkildə, çox etika çərçivələri daxilində sözümüz deyirik, bizim kimlər də çoxdur. Amma eyni zamanda təhqir üslubundan istifadə edənlər var. O xanımın adından saxta profil açıb, onunla bağlı çox pis əxlaq xaricində olan sözlər, rəylər yazanlar var. Eləcə də bəzilərdə, məsələn, hətta xanım deyir ki, bəziləri heç əskərlikdə olmayıblar, amma mənə vətən dərsi keçirlər. Bax, bu mübarizə üsulunla bağlı. Yəni, bu məsələdə cəmiyyətin düzdür. Biz sevindirici haldır ki, cəmiyyətin qürur hissi tərpəndi, cəmiyyət məsələyə biganə qalmadı, bəzi bizi incidən məsələlərə biganə qalmasına baxmayaraq.
Amma bunu necə etmək lazımdır? Bunu hansı formada? Həm tolerant, həm haqlı, həm də belə deyək də təsirli bir cavab mexanizmi necə olmalıdır? Bunu hər halda biz pisləməliyik, çünki çox pis örnəkdir belə deyək də. Buna verilən cavabın bəzi bu qismdəki mübarizə dırnaq arasında mübarizə üsullarının da. Necə düşünürsünüz? Biraz mənə yaxın mövzu olduğuna görə istəyirəm Firdun bəyə qabaqlayam. Sözsüz ki, mən bu cür mübarizə üsulunu pisləyirəm. Bu çox çirkin bir olaydır. Yəni hansısa bir qızın ünvanlı buna layiq sözlər, küçə söyüşləri, onun şəkillərin yaymaq, onunla da bəyanatlar vermək düzgün mübarizə üsulu deyil. Yəni bu Azərbaycan cəmiyyətinə xas olan o sağlam düşüncə tərzinə ziddir. Üzr istəyirəm, bir də üzr istəyirəm, dünən yalan xəbər yayılmışdı ki, Nərmin Şahmarzadə intihar edib. Onu da deyək ki, elə bir xəbər yoxdur, çünki mən dünən xanımın özündən danışdım. Durumu çox pis idi, həm də biraz mənəvi təzyiqə məruz qalmışdı, polisə belə müraciət etmişdi, çünki evinin qabanı yürüş keçirmək istəyənlər falan da vardı, amma bəzi yanlış xəbərlər də yayılır ki, heç məncə əlaqəsi yox. Bilirsiniz, yəni biz bunu pis deyirik bir mənaşədə və biz sosial şəbəkədə mən özüm Nərmin haqqında yazı yazdım, yəqin sizə oxumusunuz. Sonrasında ki, mən iki gün gözlədim, sonra yazdım. İki gün ona görə gözlədim ki, biraz emosiyalarımı cilovlayım, biraz sakitləşim, biraz mövzuyu soyuq başına yəyim. Nərmin mənim övladım yaşdadır. Yəni, mən bəlkə də emosiyalar olub, hansısa nalayaq ifadə işlədərdim. O yazını bir üst dəfədə oxudum ki, onun şəxsiyyətinə, qüruruna toxunan bir ifadə olmasın. Amma Nərmin özü haqsız vəziyyətə saldı. Nərmin deyir ki, hərbi xidmətdə, əskərdə olmayan adamlar mənə ağır keçirlər, mənə vətənpərvər dərs keçirlər. Ay Nərmin, axı sən əskərlikdə olan, şəhid olan adama hansı hörməti qoydun? Güya sənin əskərlikdə olan, vətən ona quş adamın hörmətin var ki, Mübariz İbrahimovun timsalında sən sübut elədin ki, əskərlikdə olan, canlı vətənə fədi insana sənin heç bir saygın yoxdur. Bir, ikincisi, sən hardan bilirsən ki, sənin tənqid edilən əskərlikdə olmayıb da? Axı sən tanımırsan, problem orasındadır ki, mən bir yazı yazıram, Sevinç xanım bir yazı yazır, o dəqiqə müəyyən insanlar başlayırlar donquldanmağa ki, niyə zara gələndə etiraz eləmədiniz, niyə şəhid ailələrinin pulları verin, məni yetirəmişsiniz? Zara gələndə mən etiraz eləmişəm. Şəhid ailələrinin pullarını əgər kimsə vermişsə, ona da etiraz eləmişəm, bunu da istəmişəm. Sadəcə olaraq siz oxumursunuzsa, siz maarifləndirici verişlərə baxmırsınızsa, siz köşə yazılarını, analitik yazılarını nəzərdən keçirmişsə, bu bizim günahımız deyil. İndi biz neyiniyək ki, siz bütün günü düşüş seriallara, yerbey müğənilərin arxasında qaçırsınız, sizi daha çox rəqsənənin iti, nəmin evzanın kişiyi maraqlandırırsa, bu bizim günahımız deyil axı. Bu ölkədə vicdanlı insanlar var, vicdanlı ziyalılar var, jurnalistlər var, onlar həmişə vətəndaş mövqeyi ortaya qoyurlar. Mən burada məsələ üçün bir şey deyim. Bax, əsas problemi bəzən həddən bax, çox gözəl yerinə toxunur. Əvvəla ictimaiyyət. Həqiqətən də, tutduğu vəzifəsindən asılı olmayaraq həm şəhidə, həm qaziyə, ümumiyyətlə haqsızlıq edən hər kəsə qarşı öz mövqeyini çox ciddi qoymalıdır. İctimai mövqe təkcə məsəl üçün bir Mübariz İbrahimovun təhqir olunmasına görə olmamalıdır. Mübariz İbrahimovun timsalında bütün şəhidlərin tutduğu yola həqarət edir. İctimaiyyət istənilən haqsızlığa mövqeyini bildirməlidir. Mən o qazilərə, şəhidlərə münasibətə gəlir. Yenə deyir, bax, məsəl Sumqayıt şəhər icra hakimiyyətində bir Xandır Rüstəmov var, işləyir. Orada mən o insanın içində qazilərə, bir şəhidlərə, qazilərə bir açıq aşkar nifrət hiss edirəm. Bu, orada qazilərin, o Sumqayıt şəhərinin nəqliyyət sərnişində aşkın məsələlərinə rəhbərliyə edir. O, orada Qarabağ qazilərinin əlində olan bir marşrutu əllərindən almaq üçün 99-cu ildən bəri işlətdikləri, qurduqları, yaratdıqları və bugün ağır kreditlərin altında olaraq, 20-yə yaxın Qarabağ əlinin zorla balalarını saxladığı bir marşrutu onların əllərindən almaq üçün qurmadığı bir oyun yoxdur. Və həmin qazilər dövlətə, prezidentə müraciət edilir, mətbuatda yaymış, onlar artıq acılıq aksiyası keçirmək həddinə gəlib çatırlar. Amma heç nə Xanlı Rüstəmovun qınayan var, nə Zakir Fərəcovun gözünün üstə qarşın var, dəyən var. Nəcəyə bu qazilərə nə zülüm edirsən, niyə işgəncə verirsən, o pis nümunə deyilmi? Nəminəri yetişməsi üçün pis, ona görə ictimaiyyə, Seymur Məlinin şəxsən özündən niyə yazmırsan, niyə filan, o qızım sağ deyirəm, gəlmirsən, işit məsələsidir. İctimaiyyə sizə niyə zara gələndə demədiniz deməkdə təhsil demir. Deməkdə var idi, dəstəkdənlər, zara niyə gəldi Azərbaycana, özür istəyirəm, gəlməməsi lazım idi. Mən istəyirəm ki, bu mübarizədə cılız argumentini istifadə edin. Bax, tutaq ki, özür istəyirəm, hansısa məmur şəhid anasını itəliyibdir. Bu çox pis şeydir, mən bunu pis deyirəm və bununla bağlı 20 dənə yazı yazmışam və yazmağa hazıram. Amma söhbət ondan gedir ki, axı sən onu niyə özünə ölmək götürsən? Mən də axırın dəfə Füzuli rayonunda olanda Apriyat şəhidimiz, Mayor Elur Əliyevin getdim, məzarını ziyarət elədim və
dizimi koyup yere, elimde de eski, o mezarı evvelden axıra kimi sildim, temizledim, onun karşısında baş edim. Sen o şehit anasını İtalyan memurdan yok, mezarın karşısında diz çöken jurnalistin mümkünü götür. Ve yaxsa memurun bu zorakçılığı sana esas verir misin? Özür istedim, Azerbaycan'ın birinci hanımı. Ama hiç de hamı şehit ailesine özür münasibeti değil. Şehit anasının elinden öper, ayağından öper. Onlar da mı mevcut? Sözünü ver. Azerbaycan'ın birinci hanımı Afril döyüşlerinde gitti Hərbi Hospital'a. Hərbi Hospital'a. Orada gazilerle, yaralılarla görüştü, dedi ki karşınızda baş eğerim. Şehit analarıyla görüştü, dedi ki karşınızda baş eğerim. Niye dedi? Niye başkalarına da demir Azerbaycan'ın, yaxud da ki Erdoğan, yaxud da ki Trump, o istənilən adama, ya bir nazirə, ya bir mənəlidir nazirlərlə, vəzirlərlə görüşəndə deyirəm. Deyirəm, niyə sənə də demirlər o sözü? Çünki o onu deyən dünyanın, niyə Xomeyni dizin atır yerə bir qazinin əlindən öpür? Niyə Əhmədiyyə Cəbrayilov Fransada, Fransanın prezidentinin qarşısı ilə paraddan keçir? Çünki bu insanların vətənə xidmətinin dəyərini bilirlər. Çünki birinci xanım bilir ki, şəhadət nə deməkdir, qazi nə deməkdir, ona görə gedir onların anasına hörmətlə yanaşır. Bugünləri başqaları onların elə bir nümunələrimiz olduğu halda, bir pisindən nümunə götürür. Siz sözünün müvvəti mənasını deyirəm. Sən demək ki, sənin içində bir pisliyə eşqi var. Yaxşı, yaxşı olmaq istəyən insan yaxşıdan nümunə götürür. Pis olmaq istəyən, pisdən götürür. Şəhərlərə də keçir. Mütləq bəhanə axtarmaq yoxdur. Bəhanə axtarmaq yoxdur, haqlısınız. Xeyli oxucu şəhərləri var, bəzi məqamlarda suallar da var. İcazə verin, onlara da yer verək, çünki bizi diqqətlə izləyirlər veriliş başlayandan bəri. Kəmalə Mahmudov adlı oxucumuz deyir, salam şəhid, milli qəhrəman toxunulmazdır. Onlara şübhə ilə yanaşan vətən xaininə bərabərdir. Nə qızcığaz, qızcığaz kimi yanaşırsınızsa, boyu çatan hündürlüyə can atsın. Artığına yox. İkinci videonu yayıb, təzədən özünə haqq qazandırmağa sözünüz nə? Ermənilərlə yazışmağa sözünüz nə? Erməniyə olan rəğbətə sözünüz nə? Xeyr, onun mövqeyi budur, o qızcığaz deyil. Dediyimiz ki, hüquqi cəzası olmalı. Ona cəza verilməli. Məsələn, ona bir ay həbs verilməlidir. Biz nə deyiriksə deyək, mən ağzımdan çıxım deyim ki, nərmin ermənidir, qanından erməni qanağı filan. O heç bir o daha da ona qarşı bir az da qıcıqlanıb artıq agresiya qoyur. Amma onu qolundan tutub, aparıb içəriyə salıb, ona qanunu başa salıb. Bax, şəhidi təhqir eləmək, qazini təhqir eləmək, dövlət suverenliyinə həqarətdir deyilmək, deyilsən, məsəl üçün. Ən azı bizdə biraz onu balaca da qoymaq, indi ona gücümüz çatmışsa xırda, ona sən bir ay cəzalanacaqsan desə, nərmin çıxıb eləyə keçə dediyin üstündə durmaz. Başlayar dammağa, başlayar özünə, yox valla onu demək istəmirdim, bunu demək istəyirdim. Nətər ki, bəzi cinayətkarları tutan kimi yüz cürə özünün eləməmək istəyirdim, peşmançılığını ortaya qoyur. Bu niyə peşmançılığını ortaya qoyur? Çünki onun peşman olması üçün heç bir səbəb yoxdur. Niyə? Çünki onu hüquq cəzalandırır. Arsız, abırsız, səyahsız insana hüquq cəza verməyəndən sonra ha ictimaiyyə. Üzr istəyirəm, əxlaqsız insanlar gözümüzün qabağında, bax, üzr istəyirəm, ha, efirdir. Küçələrdə orada, burada cürbədir, cinsini dəyişmiş kişilər, nə bilim, özünü küçələrə buraxmış qadınlar, filanlar, əxlaqsızlar var. Onlara hamı ictimai qıraq siqnalda verir. Hamı hər sözü deyir. Heç vecin alır mı? Yox. Çünki cəzası yox. Amma bir zamanlar gec orada məsəl üçün, bəlkə ərəb ölkələrində, müsəlman ölkələrində daşqalaq var deyə, gör onu eləyə bilərmi? Çünki cəza var. Amma nərmini cəmiyyətdən təcrid eləmənin əleyhinə deyiləm. Nərmi itirmək lazım deyil. Bizim məqsədimiz nərmini və nərminləri qazanmaqdır. Onun üçün çalışmalıyıq. Ziyalılar. Cəzası olsa ədəbə verməliyik. O bir səhv elədi. Onun cəzasını qoy vicdanı ilə ödəsin. Qoy vicdan əzabı çəksin, bu cəzanı ödəsin. Vicdana, vicdansız insanı vicdan cəzasına buraxarsan, mən nərminə ya vicdan, ya vicdansız baxmam. Xəbərim yoxdur. Açıqdan, o gen edirəm. Ələm 19 yaş, ələm o indicə həddi bulunacaq. Biz ona düzgün yol göstərməliyik. Biz ona qoparlar. Söhbət nərmindən gedir. Söhbət yenə deyirəm. Nərmin yekələ görsəyir ki, bir qaziyə, bir şəhərdə həqarət etdiyinə görə bir aşaqqal adamı hətta cəzalandırdılar. Şəhər atasını, mən xatırlayam, Sabunçu rayonunda şəhər atasını vurub, ağzını, burnunu bir uçaskovu patlatmışdı. Patlatmışdı. Yox, Sovet sədri, üzr istəyirəm. Sovet sədri, bir təxminən 99-cu ilin canı söhbətini eləm. Sabunçuda bir şəhər atası, 70 yaşında bir şəhər atasının qəsəbə nümayəndəsi Uçaskov sağa müvəkkilinin yanında vurub ağzını, burnunu patlatmışdı. Ağdana bulamışdı. Və heç o şikayətində baxıb o qəsəbə nümayəndəsini cəzalandıran da olmadı. Axırda qazilər getdilər onu cəzalandı. 5-6 qazi yetişdi, getdi o qəsəbə nümayəndəsini çaldılar çəliyin altında, döydülər, qolun qalırasını qırdılar, ondan da əvəzləşdirdilər. Yenə də ona heç cəza verən olmadı. Və əgər onu o
6-7, 10 yaşı olanda məsəl üçün həmin qızın o hadisəni görmüş olsaydı ki, şəhid atasını təhqir elədiyinə görə, bir şəhidi təhqir elədiyinə görə, bir filan kəsə cəza verildi, bir töhmət olsa bir cəza verildi. O başa düşərdi ki, şəhidin ünvanına danışmaq günahdır. Günahlıqda nə var? İnsanlar günahları yetərincə eləyir. Amma cinayət eləmək qorxulur. Niyə günahı cəhənnəmdə cəzası burdadır. Mən xahiş edirəm, gəlin o cəzanı Nermin kimi zərif 19 yaşlı bir qızcığanın üzərində tətbiq eləmək. Bu cəzanı qolum zorluyor, geçəqərin vermişsə tətbiq eləmək. Mən demirəm ki, Nermin cəzalanma. Mən deyirəm ki, Nermin'e çektiği ceza versin. Nermin başa düşmüş ki, o özünün geleceğini ne kadar lekeledi. Nermin o elediği səhvin üstünde durmağına, özüne öz geleceği için hansı bir zərbələr vurduğunu elə fərqində diyor. Nermin'e onun insana vermişsin, minlerle insanı bağışlamışır, minlerle insanı bağlandırmış istəyəməkdir. O Nermin de olsun birbirinde. Onun ceza verilsə, ben onun büyüğünün özünün elədiyinin əvəzini ödeyə bilməz. O özünün elə bir pisliği eləyib ki, fərqində diyor. Mən burada ondan müraciət edirəm. Nermin, valla sən hələn balacasın, uşaqsan. Sən hələ gələcəyin var. Sən hələ bundan sonra Azərbaycanda yaşamağa məhkumsan. Hətta harada gedirsən, gedirsən, bu xalqdansan, bu vətəndənsən, bu dövlətdənsən, sən özünü niyə bədbaxilsən? Eləmirsən bilsən, Kərbalaya deyir, imana deyir ki, canalsan, səhv eləmirsən. Başa düşdü, götür silahını, keçmiş tərəfə, görə ki, ağırlandır. Keç, ağırlan, keç bu tərəfə. Düzgün o papağın bu qabana fikirək. Gör ki, sən elə deyincə, nə oldu bütün 10 milyon adam hamı səhv danışır, bir elə sən düzmü danışırsan? Bir o tərəfdən bax. Qurban Kazımov adlı oxucumuz deyir, salam hürmətli, sualım, hamını salamlayıram, sualım hürmətli ekspertlərədir. İndiki gənclər məşhurlaşmaq üçün Azərbaycanın dahilərini təhqir etməyə başlayıblar və bu da davam edir. Şair Bəxtiyar Vahabzadəni təhqir edib bu yolla məşhurlaşmaq istəyən şair Fason Böyükçöllə başladı, sonra deputat Rəsulzadəni təhqir etdi. Sizcə bunun qarşısını almağın yolu bu cür insanları məşhurlaşdırmaq əvəzinə onu daha başqa bir yolla zərərsizləşdirmək olmazmı? Biz danışdıq o barədə Qurban bəy hüquq cəzasından bağlı. Qabir Əliyev deyir ki, nə düşmüşsünüz onun üstünə, nəyə görə, nə istəyirsiniz o uşaqdan deyə etiraz edir. Bu cür mövqələr də bilirsiniz ki, var. Hamı hesab edir ki, eyni vaxtda bir adamın üstünə hücum etmək olmaz, amma o adam özü belə deyək də o çıxışınla hədəfləri seçir. Dəyərlə tamaşaçılarımıza başa düşünürlər ki, onu biz təşkiləməmişik. O özü təşkilənir, biz də istəyirik ki, o təşkilənməsin. O təşkilə mövqeyini seçir. Bəli, Vali Quliyev deyir ki, qanunvericiliklə hərkəsin təhsil alma hüququ məhdudlaşdıra bilməz. Onun mübariz barəsində dediyi sözlərə gəldikdə isə buna belə reaksiya verənlər niyə şahid ailələrinin qan pulunu almaq üçün həftələrdir etirazlarına eyni reaksiyanı vermirlər və ya şəhidin oğlunu, atasının pulunu tələb etdiyinə görə həbsinə eyni reaksiyanı versinlər. Onda deyərəm ki, həmin insanlar dürüstdürlər. Amma təəssüflər olsun ki, cəmiyyət harada zəif insan görürsə, ona doğru səlib yürüşünə keçir. Biz bu barədə danışdıq. Rəşad Alfa adlı oxucumuz deyir ki, o rejimin hazırladığı psixoloqdur. Elçin Baxışlı elə bir hansısa kolxozun Komünist Partiyasının nümayəndələridir deyir. İra Mahmudova niyə şəhid analarına görə efirə çıxmadınız, sizə mövzu lazımdır deyə etiraz edir. Yəni bu olacaq belə, bilirsiniz də belə reaksiyalar. Siz nə qədər şəhid ailələrlə bağlı danışmışsınız? Əslində özür istəyirəm, şəhid ailələrin, məsələn, onu da yoldaşlarım, mən bir şey xatırladım ki, şəhid ailələrin sığorta pullarının gündəmə gəlməsinin başında durun 3 nəfərdən biri mənim. Dəfələrcə parlamentin qabağında piketlər keçirdi. Deputatların bütün sferada vətən insanlarla sığorta şirkətinin rəhbərliyindən tutmuş, Milli Məclisin rəhbərliyinə qədər. O problemin, bugün o vəsaitlərini var, o vəsaitin ayrılması üçün biz dəfələrcə biz aksiyalar keçirmişik. Dəfələrcə dövlətin başçısına müraciət edilmiş və yenə deyirəm, o sığorta pulunun ödənilməsindən bayan həm qazilərə, müşahidələrə, başında duran insanlardan biri mənim. Bugün də onları dəstəkləm, bugün də yetəncəm. Bugün artıq dövlət tərəfindən vəsait ayrılıb, orada problem artıq dəyişibdir. Vəsait ayrılıb 58 milyon keçənlə görə, 50 milyon gələnlə görə. Əslində o vəsait düzgün ödənilərsə, mən yeri gəlmişəm, onda deyim ki, yəni, şəhid ailələri bizdən incəyər, dərlər ki, canlı yayma çıxdın, deməm. Dövlətin ardığı vəsait 10 min nəfər şəhid ailəsinin, 10 min nəfər şəhid ailəsinin 11 min manatdan ödəməyə 2 milyon üstünə qoysan 110 milyon, 11 min adama, o 10 min adama 11 milyondan ödəməyə bəs edir. Yəni, çox sadə bir riyaziyyat. Bugünləri 10 min şəhid elə, demək olar ki, alacağı olan da 10 min nəfər iddialı şəhid ailəsi var. Bunu aşağıda icra eləyən bəzi məmurlar var ki, Allaha and olsun prezidentə düzgün rəqəmlər verilir. Bunun nə var? Dövlət arif, ağanın malı gedir, muzdurun canı çıxayaq. Dövlət vəsaiti arif, 110 milyonu arifdir ki, bu hamısına çatsın. Onu vermək istəyənlər. Onlar da bir qələbə həll eləmək istəyənlər. Niyə bunu demədin, onu demədin. Bax, mən həmin oxudu gəlsin, mən ona şəhətlərin hüquqlarını pozan, məmurların əliyinə yazdım, ən azı 10 dənə yazdım təqdim edilmək hazıram. Mən hansı tədbirə
Hara gedirəmsə Firdun bəy oradadır. Firdun bəy orada dilinə şəhid sözü, qazi sözü, vətən sözü düşmür. Bu populizmdir. Yəni deyirlər, axı bunu deyirlər. Deyir ki, nəmin deyir ki, sən əskərlikdə olmamısan. Yəni mübariz əskərlikdə olmuşdur, şəhid olmuşdur. Əskərlikdə olmayan adamı itdirsə, yaxşı əskərlikdə olan adamı hansı sayğını göstərdin? Hansı hörmət göstərdin? Bəxtiyar Fərəcli adlı oxucumuz da deyir ki, nəminin əsl məqsədi ictimaiyyəti öz üzərindən qaldırıb sonra ölkədən Avropaya mühacirət etmək üçün səfirliyə müraciət etməkdir deyir. İran Mahmudov deyir ki, bəlkə o xanımın özü bir psixdir. O kimdir ki, ona bu qədər vaxt sərf edirsiz? Famil Dərgahov deyir ki, Atatürkün heykəlinə daş atana 5 il iş verirlər Türkiyədə. Bizim bəy az öncə danışdığımız Türkiyədəki cəza mexanizmlərindən bağlı olan məsələdir. Sonra daha oxucularımız bir-birinə yaxın mövqelər də sərgiləyirlər. Çox adam da yeni müsavatı qınır ki, niyə bu mövzuya müraciət edirsiniz, amma bu bizim milli qürur və heysiyyatımızla bağlı olan mövzudur və cəmiyyətdə xeyli müzakirə olunur dəyərli oxucularımız. Biz ona görə bunu müzakirə edirik ki, ən azı ictimai mövqeyini də buradan işıqlandıra bilək. Daha sonra mütləq cəzalandırılmasını tələb edirik deyə Sədaya Mehdiyev adlı oxucumuz deyir. Elçin Ziyadov deyir ki, o uşaq deyil, həm belə görüntüdə uşaq olmaz və arxasınca bəzi ifadələr yazır, mən məsləhət görməm Elçin bəy, heç kəsə, heç kəsin qızına, uşağına, qadınına belə ifadələr yazmayın. Yəni, o məsələ, o cəzalandırma və cavab vermə mexanizmi lütfən o cür etika sərhədlərini çıxarır. Üzr istəyirəm, Cevins xanım, onu deyim, bax, o bayaq da dedi ki, normaldan artıq, dozundan artıq cəza verərsənsə, onun tərəfini insanlar keçməyə başlayır. Bəli. Bir insanın cəzası bir şapalaq ya 10 sutkadsa, onun başını kəsmək cəzası kəsərsənsə, ən yaxın adamların belə sağa qarşı çıxar. Nərminin cəzası o ağır təhqirlər deyil. Nərmin əzab olunmalıdır, başa salmalıdır. O insanın tərbiyəsində bir problem var. Yəni ona vətənpərvəri tərbiyəsi düzgün verilmir. Ona şəhidlik tərbiyəsi düzgün verilmir. Mən də şəkildə hər kəs şəhidlərin öz səhifəmdə Nərmin Şahmazadan ünvanına yazılan söyüşləri təhqirlər silirəm. Buna mən imkan verirəm. Hər kəs anadan başlayır. Bizim intellektdə məntiqə savad əsaslanmalıdır. Haqlısınız. Gündüz Qəmrəli deyir ki, əslində bu qızın valideynlərini tapıb onlarla danışmaq lazımdır. Bizim dediyimiz məsələ. Rəhman Qəhrəmanlı deyir ki, məsələ qaldırın ki, alçaq qan içən Zori Balayan niyə beynəlxalq axtarışa verilib, terrorçu kimi cəzalandırılmır? Nərminin bir Cavanşir Şəmşiyev deyir ki, Nərminin bir məqsədi var, o da xaricdə sığınacaq almaqdır, artıq yetişib və bu üsulu əl atıb onu buradan buraxan kimi yeni Leyla Yunus olacaq deyir. Elçin Ziyadov xüsusi xidmət orqanları bu xanımı yoxlamalıdır deyilənə görə nənəsi ermənidir. Yenə deyirəm ki, bilmədiyimiz və əmin olmadığımız məsələlərlə bağlı lütfən fikir bildirməyək. Azərbaycan adlı istifadəçi niyə Azərbaycan? Özür istəyirəm, mənim yanımda anası erməni olan bizim Amil adında bizim rotada oğlan şəhid olub, parça-parça olub. Məsələyə oradan yanaşmaq lazım deyil, ay qardaş. Anası erməni olan Azərbaycanda çoxlu insanlar var. Azərbaycanı heç bizdən də əski sevmirlər. Nənəsi erməni olmaq, elə erməni olmaq, bizim düşmənimiz olmaq demək deyil. Amma yenə deyirəm, biz öz vətənimizi yetərincə sevməyi bacarıq, yetərincə sevdirməyi bacarıqmı şəhidlərimizi, qazilərimizi? Onu bütün qanunlarımız özündə təsbit edilmi? Bütün pensiyalarında, əllərin dolanışında, yaşayışında, məmurların münasibətində şəhidlərə, yenə deyirəm, Azərbaycanın müdafiə naziri, Azərbaycanın 93-cü ildən bəri bir dəfə şəhid ailələrlə, Qarabağ əllərlə bir səhvimi görüş keçirmək bir ortamda. Bugün de Zakir Esen var diye görüş geçirmir. Oradan yanaşmak lazım. Bu bizim tamaşaçılarımız da bilsinler ki biz Nermin'in cinsiyetini, milli mensubiyetini təftiş etmiyik. Biz Nermin'in fikirlerini təftiş edirik. Aydındır. Şəmşir Aslan deyir ki, məsələ niyə ortaya atılıb və bu müzakirə obyektidir? Hamısı bu dəqiqə müzakirə obyekti edən xəyanətkarlar, hamısı bu dəqiqə canfəşanlıq edirlər. Yəni mövzunu Şəmşir xanımı ortaya atan elə xanımın özüdür. Yəni media deyil, lütfən hədəfləri müəyyənləşdirək. Nəyə görə ki, mövzu xanımın özüdür deməsə... Nəticə çıxarmağa tələsib deyil. Üzgün nəticə çıxara bilmir yəni. Elxan Əkbəroğlu deyir ki, biz döyüşdük, belə bir bivec gəncliyin yetişməsini heç istəməzdik. Mütləq bu qızcığaz və onu müdafiə edənlər məsuliyyətə cəlb bulunmalıdır deyir. Fuad Bayramın Nərmin təkcə milli qəhrəmanımızı təhqir etmədi, bütün xalqımızı təhqir etdi. Azərbaycan həmişə işğal altında olub, heç kim deyə bilməz ki, qanımız təmiz azərbaycanlı qanıdır, dedi. Əcdadımızın əxlaqına da dil uzatdı, lütfən bunu nəzərə alın, deyir. Azərbaycan adlı oxucumuz deyir ki, nəyə görə bu cür müzakirələr Azərbaycan televiziyalarında keçirilmir. Həsən Həsənov deyir ki, salam Sevinç xanım, qonaqları da salamlayıram. Belə nərmillərin meydana çıxması əxlaqımızı körləyən bəzi televiziyalarımızdır. Düşük və səviyyəsiz veriliş və şovların nəticəsi belə olmalı idi. Tək maşın şovunun millətə vurduğu mənəvi ziyanı bərpa etməyə illər lazımdır. O cümlədən
Çingizin Prime Şoku, 5-5, Dana Show, Show Su və s. bizim ideoloji təbliğatımız yoxdur. Baxın, bəzi televiziyalarımıza kimləri çıxarırlar? Pozğun qadınları, qulağı sırqalı kişicikləri. Budur səbəb və nəticəyə təşəkkür edirəm, deyir okucumuz. Az öncə sizin də toxunduğunuz bəzi məqam verilişlərə çıxarılan şəxslərlə bağlı. Valla, mən açığını deyim, o qardaşın sözünün qüvvəti. Azərbaycan televiziyalarının birinin efirində ən populyar verilişlərindən birini, ən məsəl üçün insanların gözündə cinsini dəyişmək biri aparmaqdadır. Onu ora çıxartmaq, Nərminin elədiyini milyon qatını eləməkdir Azərbaycan xalqına. Haqlısınız. Azərbaycan xalqının əxlaqını pozmaq, Azərbaycan xalqının əxlaqını pozmaq. Nərminlərin yetkin, Nərmin nə var ki? Nərmin öz kosmopolitliyindən nə var? Nərmin yenə deyirəm, o şov verilişlərdə o üzv istəyirəm, cinsini dəyişmiş kişiləri orada çıxardıb xalq qəhrəmanına çevirirlər bəzən. Hər şeyin ekspertinə çevirirlər. Əxlaqdan dərslər deyirlər, qeyrətdən, Allahdan danışdırırlar. Allahsızları çıxardım, Allahdan danışdırarsansa cəmiyyət Allahsızlaşar. Cəmiyyət Fürdün bey, Allahsızlaşar. Təpki göstərsin o verilişlərə. Göstərir. Kanalı gəlsin, heç kimi zəncirliyim yoxdur, bunlar televizyonlaşdır. O verilişlər, o adamlara təpki göstərsə, bu televiziya rəhbərləri görə ki, bu verilişlərin reytingi yoxdur. Amma hamı söhür, hamı da baxar. Azərbaycanda reyting ölçün aparatın olduğunu kimi dedik? Yəni, o bir də reytingi kimi verilir. Bəncə kanallar özləri rəhbərlər. Cəmiyyət idarə olunan orqanizmadır. Cəmiyyəti idarə eləmək, cəmiyyətin fərdini, BMT'den, AFET'den, NATO'dan yazanlar, global problemlerden yazanlar, Qarabağ problemi yazanlar 500 adam okuyur. Ama redaktor öz faaliyet edilir, başlığa ya Rəhsanənin adını sadır, ya Röyanın adını sadır, 50 bin adam okuyur. İndi bütün cəmiyyət kütlə sürünməsin də bu şey. Yer bir iş o biznesin arxasında, səviyyəsiz verilişlərə baxmasın, cəmiyyət öz üzərində işləsin, intellektini artırsın, cəmiyyət ideoloji verilişlərə baxsın, axı o tür verilişlərə baxın. Yeni Müsavat gazetində də Çoxlu yaratıq yazıları gedir, müsahibədə ulduz fəalı gedir, əlmələrə birinci ola şov oxuyur. Ay Sevim mənim, Sevim mənim. Oxumaq, onu məzmirliyini o səfər gecəkdir. Yaratıq yazıları, zahir səfər onu yazsın. Siz o televiziyalarda, sən birinə bir uşağa anadan doğulan kimi, riyaziyyatın heç nəyini bilməyən bir uşağa 2 vur 2 bərabər də 50 eləyir başa salarsansa və onun beynini onu yerləşdirərsənsə, o gedi farda ona desələr 2 vur 2 necə eləyir, o deyək ki 50 eləyir. Daha bir Qarabağ qazimiz Rey Kərimoğlu rəy bildirir, deyir ki, bu qədər Azərbaycanlının qanının üstündən keçib erməni ilə dostluq etmək sadəcə ləyaqətsizlikdir. O cümlədən xalqın, millətin pulunu, haqqını yiyən məmurlar da ləyaqətsizdirlər, deyir. Rəhman Qəhrəmanlı deyir ki, o qızın 19 yaşı var, qanmır, amma 2 il əvvəl bir qazini məcbur elədilər ki, özünü yandırdı şəhərin mərkəzində. Kim cəzalandırıldı, onda niyə belə təpki olmadı, o bunları görüb axı indi belə deyir, deyir. Fuad Bayramlı xalqımızın şərəf və ləyaqətini alçaltdığı üçün Nərmini məhkəməyə vermək lazımdır. Gülər Əhmədova sizə təşəkkür edir, Seymur bəy çox sağ olsun deyir, rəyinizə görə təşəkkürlər deyir. Bir xeyli belə deyək də rəylər var, əsasən tənqid, yəni xanımı tənqid edən janrda da bir-birinə bənzəyən rəylər olduğu üçün hamısını oxumağa vaxt yoxdur. Amma bəzi insanlarımız, bəzi oxucularımız da deyir ki, verilişdən danışmayın, ağıllı insanlar bilir nəyə baxır. Siz Nərminin qəhrəmanımıza dil uzatmağından danışın, nə Röya, nə Rəqsanə dil uzatmayıb ki. Bu da bir mövqeyd əslində. Demək istəyir oxucularımız ki, yəni bu məsələdə suçlu olan şəxs, belə deyək də, xanım, həmin o xanım deyil, həmin o qız deyil, hansı ki bu ifadəni işit ifadə edir. Bax, Seymur bəy, Rəqsanəcə tərəfdələr var, Biz bu günləri Azərbaycanda gənc könüllülərin çox populyar bir formada təbliğ olunmuş şahidim. Mən çox sevinirim onu. Mən özüm də müharibəyə könüllü getmişəm. Müharibəyə qədər bütün həyat fəaliyyətmək, oktyabr atdığımdan tutmuş komsomolçuluğuma qədər hamısında könüllü olmuşam və həmişə fədakar aktiv olmuşam. Və bu gün mənim iki balam tələbədir, hər ikisi də fədakar könüllüdürlər. Könüllüdürlər. Allah bütün könüllülərimizi. Amma bu günləri bütün televiziyaların hər səhər mən efirinə baxıram. Və görürəm ki, hər səhər ən azı bir televiziya, elə sanki proqramlaşdırdılar. Hər gün bir televiziya, bir dəstə könüllünü, gənc könüllünü, idman könüllüsünü, konsert könüllərini və bu gün dövlətimizin apardığı işlərdə Azərbaycanı tanıtmaq üçün istifadə elədiyi könüllərdən hər dəfə bir veriliş verirlər. Hər gün bir efir, hər gün bir televiziya onları dəvət edir. Çox gözəldir, çox sevinirəm. Amma güllə qabağına gedən könüllülərdən də 10 dəfə onlardan verəndə, 10 dəfə onlardan verəndə. 25 ildir, 28, mən 91-ci ildə tələbə edim, Bakının tələbəçiliyimi buraxıb getmişəm müharibəyə. Getmişəm müharibəyə, könüllü getmişəm. Və könüllü olaraq tək öz nümunəmdən deyirəm ki, yəni bizim kimi könüllər hamısı. Məndən qat-qat üstün vəziyyətdə olan Rusiyada evini satıb, pulunu gətirib Azərbaycan ordusuna, biri Rus ordusundan patron alıb, biri 5 manata vuruşub, yaralıb, şəhid olan, şəhid olan, əlil olan qazilərimiz var. Könüllü olublar. Bu günləri hər gün gənc könüllülərin
təbliğatı gedir. Hər gün onlara bəhbət deyilir, sağ olun deyilir, təşəkkür olunur. Amma bugünler biz gönüllər, müharibə gönüllərini bir dəfə efərə dəvət edib, birinci dəfə həmin qaydada efərə dəvət edib, bu 20 ildə olmayıb. Olmayıb ki, biz də, hə, siz də müharibə gönüllərsiniz, gəlin siz də hər həftə, ayda birinci dəfə. Ona görə nərminlər başa düşmür nə deməkdir bu könüllülük, bu vətən könüllülük. Ona görə də hər şeyin, yenə deyirəm, səmimiyyətlə, dövlətdə səmimiyyətlə, məmləkətimizdə səmimiyyətlə hər şeyi düzgün proqramlaşdırılıb, balanslaşdırılmış formada düzgün aparılması lazımdır. Normaldan artıq tarlantıq eləyərsənsə, məsəl üçün birini xətirinə dəyək, bu belə tarlantıq olmaz məsəl üçün. Normaldan artıq təpik göstərirsən nərminə, hər şey normasında olmalıdır. Sən iki dənə eyni cürə könüllü var, biri güllə qabağına gedibdi. Parça-parça olubdu, gözünü itiribdi, qolunu itirib, qılçasını itirib, ayağını itirib. Ayağını itirib, iki müharibəyə könüllü gedib, iki ayağını müharibət edirəm, Ziyəddin Abbasov ölən kimi marşrutunu əlindən alırlar, 257 minlə kredit borcu qalıb kürəyinin ortasında. Bir ilə yazırıq, pozuruq, nə nəqliyyat agentliyinin rəhbərliyinə, heç kim onu nəzərə almır. İki ayağını müharibədə qoydu, zülümlə yaşadı, nəticədə də öldü. 50 yaş olmamış vəfat elədi, ailəsi 250 min borcundan qalıb ortada, onun marşrutunu ölən kimi əlindən alıbdı. Yani bugün onu gören Nermin neden şey? Bilsiniz mi ne? Onu ne ki ona, Erbeş'ten onu dedi, diğer ona da tepki gösterin. Yani ne gösterdi? Bak, biz gösterdi. Yanın Firdun Bey problemleri sadalıyor. Yani o proses içinde olduğuna göre bilir, sadalıyor. Şimdi iki dakika sonra kimse yazacak ki, niye bir defa da şehitlerin, Qarabağ ellerin problemi dile getirmişler? Yani bu problem hemşe dile getirilir. Hemşe, sadece siz okumamışsınız, haberiniz olmuyor. Haberi yoktu. Baktım, ben de sonra. Ben son bir şeyi de soruşum, ondan da yekunlaştırak Seymur Bey mümkünse. Bazı okucularımız da, ben bazıla hamısını bir cümle okuyabilirim ama bazı okucularımız deyir ki, ümumiyyətlə bu məsələdə ən ideal yol ignor siyasətidir. Yani o xanımı sadəcə ignor etmək lazım idi. Yani bu cür müzakirə etməklə olmayan beyinlərə də bunu biz yaydıq. Yani biz deyərkən söhbət mediyadan, cəmiyyətdən, ictimaiyyətdən və ictimai müzakirələrdən gedir. Gerçəkdən düzdür, ignor bir çox hallarda cəzadır. Tamamən unutmaq, tam yox saymaq. Bu halda biz yox saymalıydıq mı fikrinizcə? Yani tamamən unutmaq, ignor etmək, əhəmiyyət verməmək, balaca uşaq necə ki balaca söyüşdüyən uşağa biz fikir vermirik ki? Yani çox da yani belə deyək də saatlarla müzakirə etmiyor. Bu halda da eyni təpki mi olmalıydı? Lütfən bu beynə cavab versəz. Bəli, biz söyüşdüyən uşağa fikir reaksiya vermirik, yanına keçirik. Amma o uşaq görəndə ki, onun qulağını çəkmədilər, yaxud da ona etiraz eləmədilər, ikinci dəfə uşaq daş atır. Doğru. Üçüncü dəfə başqasının şüşəsini sındırır, dördüncü dəfə başqasının maşının təkərini boşaldır. Bilirsiniz, yəni, biz niyə axı müzakirələrdən qaçmalıyıq? Biz niyə fikir mübadiləsi aparmalıyıq? Bu istimai müzakirə niyə olmamalıdır? Bak, bugünlər yeni müsavat qəzeti, müsavat komissarı bizə tribuna verir, çox sağ olun. Hər birimizin çıxacaq bir tribunamız var. Bugün ən çox satılan qəzetlər 5-6 min nüsxə sata bilirlər ancaq. Mənim Facebook-dakı dostlarımın, böyük əksəriyyətinin 5 min dostu var. Elə özü bir redaksiyadır, bir qəzetdir. Sənin tribunan yoxsa, bura çıxa bilmirsənsə, televiziyaya çıxa bilmirsənsə, radio çıxa bilmirsənsə, fikrini öz səhifəndə yaz. Yəni, hər birimizin bir tribunası var, hər birimizin mövqe bildirməyə imkanı var. Biz Sovet dövründə qapar rejimdə yaşamırıq. Ona görə də mən həmişə ictimai müzakirələrin tərəfdarı olmuşam. Gəlin danışaq. Gəlin uşaqlarımızı məktəbdə əlini ayağını qalıb üstə saxlamayaq. Gəlin ağzını açanda böyük danışan yerdə gidib danışmaz deyib qapazlamayaq. Tədbirlədə mən ona bütün rayonlarda gəstərə müraciət edirəm. Deyirəm ki, biz bura sizi say artırmaq üçün gətirməmişik. Biz istəyirik ki, biz danışandan sonra siz də danışın, biz də sizi dinləyək. Yəni bu müzakirələrin mən tərəfdarıyam. Mən hesab edirəm ki, Allah Tala dil insana təhsilsə yeməyin, naz nimətin dadına baxmaq üçün verməyib. Dil ünsiyyət vasitəsi, dil danışmaq üçündür. Gəlin danışaq. İnsan danışmayan da dalaşır. Mən danışmanın yox, danışmanın tərəfdarıyam. Bu cür müzakirələrdə çox faydalı hesab edirəm. Mən Seymur müəllim, mən hesab edirəm ki, siz hesab edirəm ki, əgər Türkiyədə qazilərə əl qaldıran insanlar, hətta Erdoğanın və bütün partiya liderlərinin bütün ictimai sərt reaksiyasına baxmayaraq cəzalandırılmasaydılar, o hal təkrar olunacaqdı. Sərt reaksiya ictimai rəy ortaya qoyuldu, nəticədə də qanunla cəzalarını 20 illərini aldılar, getdilər içəri. İçəridə də onları mənim anlam ki, xoş üz göstərilməyə yetdi digər müstaflar tərəfindən. Getdilər içəri və hamı başa düşdü ki, artıq qaziyə əl qaldırmaq olmaz. Şəhidi təhqir eləmək olmaz. Nə danışırıqsa danışaq. Ölkən nə qədər uzun olsun, deyək, doğanaqdan keçək. Doğanaq cəzalandırılır. Uşaq daşı atanda birinci səfər əlinə belə vurub, yaxud da olmaz deməsən, küncdə dur deməsən, o daşla düz deyirsən, o birisinin pəncərəsini qırayaqdır. Nə qədər qıraqdan onu qınırsan qına, ona get küncdə dur təkərini qaldır ən azı deməsən, o onu təkrar eləyəcək. Bura çox, bu tribunadan istifadə eləmək bir məsuliyyətdir.
biz fikirlərimizlə səsləndirdiyimiz bəyanatlara görə, verdiyimiz açıqlamalara görə məsuliyyət daşıyırıq. Qanun qarşısında, cəmiyyət qarşısında mən istəyirəm ki, məsuliyyətdən qaçmayaq. Hamı kənara məsuliyyətdən qaçanda və bu məsuliyyət altında kim yük çiyini verəcək? Ola bilsin ki, mənim hansısa fikrim sabahları mənə qarşı bir söyüş maşının işə düşməsinə səbəb ola bilər. Ola bilər ki, hansısa bir çağırış sabah hüquq mühafizə orqanları tərəfindən araşdırıla bilər. Söhbət buradan getmir. Mən hər gün efirdəyəm, hansısa fikrim qanuna zidd ola bilər. Amma bu deməkdir ki, mən ağzıma dəsmal bağlayıb oturmalıyam. Yaxud da bütün cəmiyyət susmalıdır və cəmiyyət danışmalıdır, məsuliyyətdən altına girməlidir. Gəlin məsuliyyətdən qorumayaq. Bu ölkənin bizim bir ikinci ölkəmiz yoxdur. Bir ölkəmiz orada Azərbaycandır. Bunu yaxşısa bilib, siz də bilin. Təşəkkür edirəm sizin hər ikinizə. Mən necə də nişvin notla qutarım. Hər şeyə rağmen, bütün nərminlərə rağmen, bütün digər məmurlara rağmen ki, şəhid ailələrinə, qazilərə hörmət deyirlər. Yax, sıradan insanlara rağmen ki, azmaz var. Azərbaycan xalqı yetərincə vətənpərvərlik ruhuna malikdir. Bu Azərbaycan xalqı bunu aprel döyüşlərində sübut elədi. Bir neçə günün içində 300 mindən artıq gənc könüllü ərizə verdi. Bir neçə gün içində milyona yaxın insan Qarabağa yürüyüş elədi. Hamı inanırsınız. Qazisi, şəhid ailəsi, sıradan insanı. Biz həmin günlər cəbhə bölgəsində gənclərlə, cəmaatla görüşlər dedik. Elə rayonlara, elə kətlərə gedirdi. Orada gənclər necə vətənpərvər, necə şuarlarla çıxış elədin. İndi danışıram tükün biz durur. Allaha şükür ki, o sözlər Azərbaycan xalqının vətənpərvərini daha da çoxaldır. Nərminə bir mənada minnətdar olmaq lazımdır. O bu xalqın təzədən mübarizlərini yadına saldı. Mübarizə ki gündəmə gətirir. Bir dəqiqə bütün efirlər təzədən mübarizə verir. Bütün saytlar, bütün sosial şəbəkələr, internet açsa hamı mübarizə müxtəlif qadrlarını ki qoyar. Hamı vətənpərvərini ona görə ona minnətdarlıq çünki bax bu günlər pislər olmasa yaxşılar yada düşür. Bu bir nəbzi qlavi. Onun pisliyi Azərbaycan xalqının vətənpərvərinə xeyir elədi. Onun pis. İndi onu ağırlandırıb başa salmaq lazımdır. Başa düşməsə Yüngül var, yenə deyirəm, Sevim Məmliyyədə cəzamı gənc qızdan başlamıyor. O cəzə olmazır, amma o başa düşməlidir ki, gələcəkdə bunun cəzası olacaq. Bu bir nəbz yoxlanmasıydı və məlum oldu ki, Azərbaycan cəmiyyəti yatmayıb, Azərbaycan cəmiyyəti şəhidinə, qazisinə, milli dəyərlərinə sarışma qadrıdır. Yəni, necə deyilər, hər pis işdə də bir yaxşı, bir məqam var, hər işdə bir xeyir var, bir qaranlıq yerində bir aydınlığı var və s. Bu ki, situasiyalar bizə imkan verir ki, cəmiyyətimizin nəbzini, onun vətənpərvərlik duyğularını, qəhrəmanını, milli atributlarına olan sayğısını bir daha və yenidən görünmüş imkanı qazansın. Bir daha sizə təşəkkür edirəm, çox sağ olun, bizim üçün bu qədər, sizin üçün bu qədər, cəmiyyətimiz üçün bu qədər həssas olan mövzuda söhbət etdiniz, danışdınız fikirlərinizi, oxucularımıza, bizi 1 saat 20 dəqiqədə izləyən dinləyicilərimizə təşəkkür edirəm ki, etika çərçivəsi daxilində təbii ki, çox savadlı, səviyyəli və ürək yanğısına yazılmış şərhlərini bizdən əsirgəmədilər. Bugünlük verilişimiz yekunlaşır. Növbəti verilişlərdə yenə sizi, bizi, cəmiyyəti maraqlandıran mövzular və qonaqlarla qarşınızda olacağıq. Sağ olun, salamat qalın. Təşəkkür edirəm. Sağ olun.